Salam əziz şaglar. Topludan isim qaydasının testlərini bir-bir nəzərdən keçirdək. Birincidə şərtində bizdən tələb olunur ki, sözü compound noun, compound mürəkkəb isim deməkdir. Bildiyimiz kimi mürəkkəb isimlər iki sadə ismin birləşməsindən əmələ gəlir. Birinci testdə movement, ment şəkilçidir, deməli düzəltmədir. İkidə cherry tree, çeri albalı ağac deməkdir, ikisi doğrudur. 3-də demonstration, axırda tion şəkilçidir. 4-də pen name. Pen ayrıca qələm, name adı deməkdir. 4 doğrudur. 5-də snowman. Snow qar, mən adam deməkdir. 5 doğrudur. 6-da friendship, ship şəkilçi olduğuna görə düzəltmədir. Deməli qalır A variantı. 2-də yenə compound noun tələb edir, mürəkkəb. 1-də leadership, sonunda ship var deyə düzəltmədir. 2-də browser hood Bu da şəkilçi var, düzəltmədir. 3-də fireman, fire aloq mən adam, bu mürəkkəbdir. 4-də oil worker, oil neft, e, worker işçi, fəhlə mürəkkəbdir. 5-də development, ment şəkilçi olduğuna görə düzəltmədir. 6-da newspaper, news e, xəbərlər, paper kağız və ya həqiqət qəzet mənasında bu artıq mürəkkəbdir. Qalır 3, 4, 6. 3 də yenə compound mürəkkəb isim tələb edir. Ayırı-ayrı e, variantlarda mürəkkəb olmayanları tapıb həmin variantı çıxaq. A variantında məsələn schoolmate məktəb yoldaşı mürəkkəbdir. Amma friendship-də ship şəkilçi olduğuna görə düzəltmədir. A variantı gedir. B variantında e, kingdom dom şəkilçi olduğuna görə B gedir. C variantında hamsı mürəkkəbdir oil neft, file tar e, deməli tarla. Butter ayrıca yağ, fly uçmaq, bir də mil çəkmənsi var isim kimi. Head baş, egg ağrı. Ona görə C variantı mürəkkəbdir. Yenə də baxaq digərlərində. D variantında economy, E y variantında da actor düzəltmədir. 4 də mürəkkəb isim tələb edir. A variantında məsələn leadership, ship şəkilçi var, düzəltmədir. B variantında həm sümmürəkkəbdir, nəzərdən keçirdək. Rainbow ayrı-ayrı sözlərdir. Railway bir də ear mail. İndi digər variantda hansılar səhvdir, əsas bunları nəzərdən keçirərək. C variantında development ment düzəltmə şə keçidir. Deməli düzəltmə isimdir. D variantında brazar hood. Hood şəkilçidir düzəltmə isimdir. E variantında agreement ment e, deməli şəkilçidir, düzəltmək üçünmdir və yaxud da servantda ant. Növbəti 5-ci testə baxaq. Compound noun mürəkkəb düzəltir. Mürəkkəb olmayanları ataq. A variantında agreement, ment şəkilçidir, mən testləri bu formada birbaşa səhfləri deyirəm ki, artıq o formada işləməy öyrənəsiz. A-da ment e, agreement düzəltmədir. B-də development, ment şəkilçidir, düzəltmədir. C variantında actress, s şəkilçidir, düzəltmədir. D-ni hələ saxlayaq. E variantında kindness, ness şəkilçidir, düzəltmədir. Deməli qalır D variantı. Armchair, ayrıca armqold chairs stuldur, bir də bathroom, bath hamam, room otaq. 6-da yenə compound istəyir. A variantında happiness, ness şəkilçidir. B variantda development, ment şəkilçidir. Seni saxlayaq. D-də kingdom dom şəkilçidir. E variantında information tion şəkilçidir. Şəkilçiyər də düzəltməni yaratdığına görə bunları çıxırırıq. Qalır C variantı. Booklan, sheriff, polisləndə mən. 7-də yenə də compound mürəkkəb istəyir. A variantında brotherhood, hood şəkilçidir. Düzəltmədir çıxırırıq. B variantında kingdom dom şəkilçidir. Çıxırırıq. C variantında development ment şəkilçidir və yaxud elə orada picture sadədir. D variantında foundation foundation bitəndə şəkilçidir, düzəltmədir çıxırıq. Qalır E variantı. Hair brush saç fırçası, time table. Ayraca time vaxt table stoldu, amma bir yerdə cədvəl mənasını verir. Salesman də satıcı. 8-də yenə də compound mürəkkəb isim tələb edir. E, əvvəl addam başqa digərlərin sərtlərinə baxaq qayda aya. B variantında movement ment şəkilçidir. writer sonunda r er şəkilçidir. C variantında freedom azadlıq dom şəkilçidir. D variantında hostess sonu e s-sı, e-w-s. Bu biliriki, e, qadın cinsində olan isimlər yaradırdı və düzəltmədir. Y variantında waiter sonunda r, chat hood sonunda hood. Bunlar düzəltmədir. Qalır A variantı. Chairman, tooth brush, bir də pen knife. Baxaq 9-da. Yenə bizdən compound tələb edir. E, deməli biri hələ ki saxlayaq. B variantında matter sonunda r-i var, tradition sonunda tion var. C variantda application sonunda tion var. D variantında atindən sonunda ən şəkilçi var, society sonunda y var. E variantında projectdir. E, deməli qalıb bizdə A variantı in pot match box bir də seizure. Onda kompant tələb edir, mürəkkəb tələb olunur. A variantında childhood sonunda hood var, şəkilçidir, gedir. Amma A variantında spaceship mürəkkəbidir. Buna diqqətli olaq. Çünki space cosmos ship təqəmi deməkdir, kosmik gəmi mənasını verir. Gəmi kimi tərcümə eləyəndə mürəkkəb isim sayılır. Amma adat childhood düzəltmədir, ona görə çıxırıq. B-ni hələ ki saxlayaq. C variantında sonunda e səsi surveytr düzəltmədir, çıxırıq. D variantında browserhood. Hood şəkilçidir, çıxırıq. E variantında freedom, dom şəkilçidir, çıxırıq. Qalır B variantı. base house, worker, bir də salesman. 11'de A variantında poetis, şairə, sonu esası biten, kadın cinsini yaradan, şəkilçidir, düzeltmedir. B variantında happiness de nice, movement de ment, bunlar şəkilçidir, düzeltmedir. C variantında kingdom, dom şəkilçidir, düzeltmədir. Y variantında modernity, sonunda t şəkilçidir, düzeltmedir, Qalır D variantı. Snow, bir de storm, frame, work, sun, 7. 12-də bizdən compound e, mürəkkəb isim tələb olunur. Yenə də hair brush, brush hair saç, brush fırça bir doğrudur. 2-də sand storm, sand qөм, storm tufan doğrudur. 3-də anniversary onillik yubiley deməkdir, mürəkkəb deyil. 4-də warship. Baxın, e, war deməli müharibə, ship gəmi, müharibə gəmisi deyə bilərik. Amma müharibəlik deyə bilmərik. Gəmi kimi tərcümə olunduğuna görə 4 doğrudur. 5-də importens sonunda ən şəkilçi var, götürmürük. Qalır C variantı. 13-də necessity vacibliy, sonunda şəkilçi var. white, ty artıq bunu götürmürük. 2-də suit case, suit costume, case çamadan bir yerdə elə çamadan mənasını verir. 2 doğrudur. 3də teapot, yəni t tea, çay pot tip çək mənasındadır, doğrudur. 4də admin tənsi sonundə ən şəkilçi var, düzəltmədir, götürə bilməri. 5də rain drop, rain yağış, drop damcı bu doğrudur. Qalır 2 3 5. 14də compound land, yenə yəni də mürəkkəb tələb olunur. 1də sea dəniz, site kənarı, dəniz kənarı bir doğrudur. 2də disagreement, ment şəkilçidir, götürmürük. 3də browser hood худ şəkil çıxdır götürmürük. 4 də school made. School məktəb, made yoldaş, məktəb yoldaşı. 4 doğrudur. 1 4 qalır. 5-də də certificate, arı sertifikat. Bunu hamı bilir. Qalır 1-dən 4. 15-də şərtə diqqətli olun. Sadəcə isim tələb olunur. Demir ha, mürəkkəbdir, sadəcə yazma. Ümumiyyətlə isim tələb olunur. Birdə number nömrə, say deməkdir. Nə say? ə bu isimdir, biri götürürük. 2-də nə var? Heç vaxt inkar ədadıdır, inkarlığı yaradır. Zaman zərfi də eyni zamanda 2-ni götürmürük. 3-də azər, başqa, digər deməkdir, əvəslikdir. Təyin əvəslikdir. Ona görə ə, onu isim kimi götürə bilmərik. 4-də nayzar, həmçinin inkar əvəzlikdir. Onu isim kimi götürə bilmərik. 5-də lider, rəhbər 6-da qadınə bağban artıq 1 5 6 isimdir. 16-da bizdən yenə isim tələb olunur. Birdə friendly səmimi sifətdir, isim deyil, götürə bilmərik. 2-də fluent, səlis, aydın, necə sifətdir, götürə bilmərik. Qalır 3, bir də 4. 17-də bizdən isim zərcədən şəkilçilər tələb olunur. Odakı əzbərləmişik artıq B variantında ship bir də huddur. E, məsələn, E variantında full less isim, e, doğrusu, A variantında full less isim düzəldir. C variantında able ik e, sifət düzəldir. Ayə mən desən isim dedim, sifətdir. Fulldu, lessdi, ableydi, ik ikdi bunlar sifət düzəldir. Həmçinin D-də elvay həm zərf, həm sifət düzəldir. Tin say düzəldir. E variantında aus sifət düzəldir. Qalır B variantı. Yəni digərləri sifət düzəldən şəkilçilərdir. Amma B-dəki isimdir. O səkkizdə compound mürəkkəb isim tələb edir. Birdə tooth paste diş pastası mürəkkəbdir götürürük. İkidə representative sonunda -ative şəkilçi var. Düzəltmədir götürmürük. Üçdə application -ion şəkilçi var. Düzəltmədir götürmürük. Dörddə state devlet mən adam mürəkkəbdir. Beşdə yenə space ship kosmik gəmi. Gəmi mənasını verdiyinə görə mürəkkəbdir. Qalır 1, 4, 5. 19-da yenə compound mürəkkəb isim tələb olunur. Bir də war ship, müharibə gəmisi. Gəmi kimi tərcümə oluna bilər, deməli mürəkkəbdir, biri götürürük. 2-də relationship. Sonunda ship şəkilçi var, götürmürük. İçdə neighborhood. Hood şəkilçi var, götürmürük. 4-də suite, shed ayrı-ayrı sözlərdir. E, normalda suite shirt yəni kofta deməkdir, amma ayrı-ayrı -ayr tərcümə alındığına görə mürəkkəbdir və beşdə rain drop ayrı-ayrı -ayr mənaları var, yağış damcısı mürəkkəbdir götürürük. Qalır D variantı. 20-də şərtində chosen noun sadəcə isim tələb eləyir. İsmin növünü axtarmırıq, ancaq isim olduğunu axtarmaq lazımdır. Birdə smart ağlı deməkdir. E, smart telefonlar, ağıllı telefon. Bunu hər kəs bilir. Sifət olduğuna görə götürmürük. 2-də simple sadə, necə? Sifətdir, götürmürük. 4-də mətər. Məsələ iş deməkdir, nə? İsimdir, götürürük. 4-də tayyər yorğun. Necə? Həm də idi sifətlərdən şəkilçidir bu burda. Sifət olduğuma görə götürmürük. 5-də worker fəhlə, artıq isimdir. Qalır içində 5. 21-də yenə isim zərdən şəkilçi tələb olunur. A variantında tin sayisədir. L why həm sifət, həm zərf yaradır. B də os able sıfat yaradır. D də less yaradır. Həmçini, y less sıfat yaradır. Həmçinin E də sıfatlardan şəkilçilərdir. Bir dənə C variantı qalır: ment və dom. 22-də compound mürəkkəb isim tələb olunur. Yenə sadəyə də düzəltmə isimləri çıxaq. A variantında development ment şəkilçisi də çıxırıq. XPnation sonunda tion şəkilçidir çıxırıq. B variantında destination tion şəkilçidir çıxırıq. C variantında correspondent sonunda ent şəkilçidir çıxırıq və E variantında examination tion şəkilçidir çıxırıq. Qalır D variantı. 23-də e, sadəcə isim tələb olunur. Birdə kapasiti, həcm, tutum nə? E, i̇simdir, saxlayırıq, biri götürürük. 2-də spesiyallıq xüsusi ilə həm də sonunda -ly sifət düzəldən, zərf düzəldən şəkilçi var, atırıq bunu. 3-də exhaustiv yorğun deməkdir. Sonunda -ed sifət düzəldən şəkilçi var, atırıq. 4-də thankful. Sonunda -ful sifət düzəldən şəkilçi var, ə, atırıq. 5-də evolution. Sonunda -tion isim düzəldən şəkilçi var, götürürük. 6-da martyr şahidlik deməkdir. Bunu da götürürük. Qalır A variantı. 24-də sadəcə isim tələb olunur. A variantında məsələn wise ağıllı deməkdir. Necə sifətdir, Get, getdi. B variantında modest sadiq necə sifətdir, getdi. C variantında alike xoşlama, recognizable sonunda able sifət üzərindən şəkilçi var, getdi. D variantında tremendous sonunda ous sifət üzərindən şəkilçi var, getdi. Qalır E variantı. Yəni testləri ən rahat test tapmağın yolu budur. Sizdən sifət tələb olunur. Digər variantlarda digər nit hissələrini tapıb çıxın. 25-də compound mürəkkəb isim tələb olunur. Məsələn, A variantında business. Sonunda ness var, düzəltmədir. B-də happiness, ness var, düzəltmədir. C-də actress, s var, düzəltmədir. E variantında conductor, or var, düzəltmədir. Qalır D variantı. 26-da compound mürəkkəb tələb olunur. A-da hamsı mürəkkəbdir. İndi şərtlərə baxaq. B variantında kingdom dom şəkilçidir. C-də movement ment şəkilçidir. D-də economy sonunda y şəkilçidir. E-də friendship ship şəkilçidir. Şəkilçilər də düzəltmələri yaratdığına görə atırıq qalır A variantı. 27-də compound mürəkkəb isim tələb olunur bizdən. Birdə freedom dom şəkilçilər atdıq. B-də happiness ness şəkilçidir atdıq. C variantında germin xüsusi isimdir, sözün kökündədir. Orda məni çölə atsək ger deyilən bir şey yoxdur. Deməli sadədir. Və E variantında childhood, hood şəkilçidir, atdıq, qaldı D variantı. 28-ci sə kampaund mürəkkəb tələb olunur. A doğrudur, səhflərə baxaq. B variantı da harbor liman deməkdir, sizin köküdür. Yəni harı silsək bor deyilən bir şey yoxdur. Boru silsək har deyilən bir şey yoxdur sədədir. C variantında agreement ment e, şəkildir getdi. D variantında friendship şəkildir getdi. Variantında, e variantında information tion şəkildir. Kilogram sədədir. Getdi qalar A variantı. 29-la kampaniya mürəkkəb isdir. Bir də head ache baş ağrısı. Ayra-ayrı mənaları var. Gətiririk. 2-də aktres əs e şəkildir, düzəltmədir, götürmürük. 3-də pay day, pay ödəmək, day gün ayrı-ayrı mənaları var, götürürük. 4-də introduction tion şəkilçidir, götürmürük. 5-də librarian sonunda an şəkilçidir, götürmürük. 5-də pocket book. Paket cip, book kitab deməkdir, artıq götürürük. Qalır A variantı. 30-da compound mürəkkəb tələb olunur. A-da ntpendence sonunda n şəkilçi var götürmürük. B doğrudur. Səfərə baxaq. C-də development ment şəkilçidir götürmürük. D-də browserhood hood şəkilçidir götürmürük. E-də leadership ship şəkilçidir götürmürük. Qalır B variantı. 31-də chosen nouns sadəcə isim tələb olunur. Digər nitkilərini ataq kənarı. Birdə interesting maraqlı necə sıfətdir. 2-də beginning başanğıc nə? isimdir. 2 qalır. 3-də boring sıxıcı necə? sifətdir, getdi. 4-də building bina nə? isimdir, götürürük. 5-də surprising təəccübli necə? sifətdir, getdi. Qalır 2, 4. 32-də which suffix hansı şəkilçilər can be added əlavə oluna bilər to the word real? Real sözünə bu şəkilçilərdən hansılar əlavə oluna e, bilər? 1. reality, həqiqət 3-dür. E, 2. realizm, bunu hər kəs bilir, 4-dür. 3-lə 4-dür. Realhood, realdom, realship belə bir şeylər yoxdur. 33-də e, hansı deməli sözlərin sonuna ship, baxın devs ship yazılıb şərtində ship şəkilçi əlavə oluna bilər. Leadership bunu bilirik, bir doğrudur. E, Chad hood olurdu. Chadship olmurdu, ikini atırıq. E, Championship olurdu, doğrudur. 4-də Kingland Dom olurdu, bunu atırıq. 5-də Freeland Dom olurdu, freedom atırıq, amma friendship olurdu. Qalır B variantı. 34-də bizdən isim tələb olunur. Remed çara deməkdir. Nə çara? Bunu götürürük. Bir də 3də permission icazə deməkdir. Götürürük. Amma 1-lə 4 prudent, bir də smus bunlar sifətdir. 35-lə dırnaq arasında tur səsi verib, e, bu tur səsinə hansı şəkilçilər əlavə oluna bilər? Bir turizm, bunu hamımız bilirik. Bir də turist, bunu da hamımız bilirik. Ona görə 4-lə 5dir. 36-da E, durna arasında 2 cənə sözlər verilib. Lider bir də friend. Elə bir şəkilçi tapılmalıdır ki, hər kəs oyluğun gələ bilsin. O da leadership, friendship, aydın məsələ C variantı qalır. Həmçinin 37-də elə şəkilçi götürmək lazımdır ki, həm kontakt sözünə qoşula bilsin, həm də sail. Konduktor sözünü hamımız bilirik avtobuslardan. Deməli konduktor bir də sailor qalır C variantı. 38-də yenə elə bir şəkili seçməli ki, həm enjoy, həm də developer uyğun gəlsin. Development artıq yaddımızda qalıb, indi enjoyment, əyləncə qalır A variantı. 39-da movement bir də agreement hər ikisi məntar tərlədir bunu bilirik. 40-daki e, servant sözü, assistant sözü. Yəni əslində bunlar beynəlmələr sözləridir, latın mənşəli sözlərdir. Yəni bizim dilimizdə də işləndiyinə görə asandır. Servant da işlədir bizdə, assistant da işlədirik. Qalır B variantı. 41-də sadəcə isim tələb olunur. A-da aktiv necə getdi? Beda generecidə əl açılıqlıq necə getdi? D variantında məsələn polite nəzakətli, careless sifətlərdən şəkilçidir. E-də attractdir, cəlb edici necə. Sifətləri atırıq, qaldı bir dənə C variantı. 42-də choose the noun yenə də isim tələb olunur. A variantında cruel, kobud qadlar necə sifətdir. C variantında məsələn tiny, tiny xırda, balacı deməkdir. Y-də tollər bə ir er düzəldə şəkilçərə birəs diqqətli olaq. Sonuna er artırılanda isəsin kökünə diqqət elin. Əgər sifətdirsə, deməli sifətin müqayisə dərəcəsi yaranıb, yenə də sifət olaraq götürürük. E, məsələn y variantında tollər. Köki tol, hündür deməkdir. Sifətin sonuna er artırdığına görə bu müqayisə dərəcədir. Elə sifətin özü sayılır. İsim olmur, götürmürük. D variantında məsalan hayli yüksək dərəcədə deməkdir. L-y zərf düzəldən şəkilçidir. Qalır bir dənə B variantı. 43-də e, strong to long to bu kimi sifətlərdən isim yaratmaq üçün mütləq sonlarına th artırılmalıdır. Bunu artıq əzbərləmək lazımdır və o tərkiblərindəki o hərfi e hərvininə çevrilir isim olanda. Strengths bir də lengths olur. Və 44-də yenə bizdən isim tələb olunur. Məsələn, A variantında fabulous ol sıfatlardan şəkilçidir atırıq. B doğrudur. Səfrlərə baxaq. C-də glamorous, yəni ol sıfatdır, şəkilçidir, sıfatlardan şəkilçidir atırıq. D variantında incurable, able sıfatlardan şəkilçidir atırıq. E variantında məsələn, nomad köçəri ik e, sıfatlardan şəkilçidir atırıq. Qalır B variantı baş yer isiminin ikinci standartına birinci də choose the line of noun in the singular təkdə olan isimlər tələb edir. Singular biliriki təkdir. E, hansılarda cəm isim varsa onları tapaq çıxaq. Birdə A variantında girls cəmdə, people insanlar cəmdə atırıq. B-də feet ayaqlar cəmdə atırıq. C-də police cəmdə olan isimdir, atırıq. E variantında cheese cəmdədir atırıq. والسلام qalır d variantı hər biri təkdədir. 2-də yenə sinqular təqsim tələb edir. Cəmləri ataq. A variantında space həmişə cəmdə olan isimdir çıxırıq. B variantında pen friends cəmdədir atırıq. C variantında sport men. men-lə bitdiyinə görə cəmdədir atırıq. D-də police həmişə cəmdə olan isimdir atırıq. Qalır e variantı. 3-də. Bu dəfə plural, yəni cəm isim tələb edir. Təkləri tapaq ataq. A variantında fiziks fizika, elin fənatları həmişə sayılabilməyən simdir, təkdədir. Quz, e, qaz deməkdir ki, kökündən dəyişəndir, təkdədir. Bunları çıxırıq. B variantında proqress, inkişaf sayılabilməyən simdir, atırıq. C variantında beri təkdədir, atırıq. D variantında ox təkdədir, atırıq. Qalır E variantı. 4-də Plural yəni cəm isim tələb edir. Bu dəfə təkləri ataq kənara. A də heyə sayıla bilməyən isimdir, təkdədir çıxırıq. B-ni saxlayaq. C variantında progress, news həmişə təkdə olan isimlərdir. D variantında money, advice sayılmır, təkdə olan isimlərdir. E variantında luggage sayılmır, təkdə olan isimdir. Atırı qavr B, B-də hər üçü cəm formadadır. 5-ra plural yəni e, cəm isim tələb edir. Təkləri ataq A-da letter məktub təktdədir, gedir. B-də face üz sifət təktdədir, gedir. C-də physics elmin fənatları sayılmır, təktdədir, gedir. D-də progress e, sayılabilməyən isimdir, inkişaf, strawberry çiyələk təktdədir, gedir. Qalır E variantı. 6-da pluralcəm isim tələb edir. A doğrudur, üçü də cəmdədir. İndi səhifələrə baxaq. B-də child uşaq təktdədir. Life həyat təktdədir, gedir. C variantında parrotutu quşu təkdədir gedir. D variantında school məktəb təkdədir gedir. E variantında box qutu təkdədir gedir. Qalır A bəndi. 7-də singularlar, yəni tək sim tələb edir. Cümlələri tapaq çıxaq. A-da police həmişə cəmdə olan isimdir gedir. B-də feet ayaqlar həmişə cəmdə olan isimdir gedir. C-də people toplu isimdir. Men e e ilə olanda cəmdədir gedir. E variantında mice siçanlar təkdə mouse olurdu. Mice cəmdədir gedir. Qalır D. D-də hamısı təkdir. 8-də singular, yəni tək sim tələb eləyir. 1-də fit cəmdədir bu gedir. 2-də advice məsləhət say ilə bilmən isimdir, doğrudur. 3-də mice cəmdədir, təki mouse olurdu. Kökündən dəyişən isim idi. 4-də likeç sayılə bilməyisimdir, yəni tək isim sayılır, 4-ü götürürük. 5-də plural həmişə cəmdə olan isimdir, götürmürük. 6-da information məlumat sayılə bilməyisimdir, doğrudur. 2, 4, 6 qalır. 9-da singular tək isim tələb edir, cəmləri ataq. A da women cəmdə, police həmişə cəmdədir, gedir. D-də fit ayaqlar, cəmdə e, daha doğrusu tis üz istirəm. Tis, dişlər cəmdədir gedir. D-də people insanlar, clothes paltar geyim cəmdədir gedir. E variantında tis, traverses həmişə cəmdə olan isimdir gedir. Qalır bir dənə C variantı, üçü də təkdədir. Onda singular tək isim tələb eləyir. E, B variantında an düzgündür, adı üçü də təkdədir. Baxaq digər variantlara. Beta polish cattle həmişə cəm də olan isimlərdir, atırıq. C-də people clothes cəm də pupil, closes, olan isimlərdir, atırıq. D-də arms cəm də olan isimdir. Carrots köklər cəmdədir, atırıq. E variantında goods malamte həmişə cəm də olan isimdir, atırıq. Qalır A variantı. 11-də plural, yəni cəm isim tələb eləyir. Treaty təkdədir, atırıq. Bizə cəm lazımdır. 2-də qız təkdədir, atırıq. 3-də oxun cəmdədir. Ox təkdə, oxun cəmdə olur, üçü götürürük. 4-də pupil həmişə toplumdur, cəmdə olan isimdir qalır. 5-də news sayla bilməyən isimdir, tək isimdir, bunu atırıq. 6-da stars, yəni s varsa onun da cəmlənibdir, götürürük. 7-də tus təkdədir, cəmdə tüs olmalı idi, qalır B variantı. 10-a baxaq. Bizdə deməli yenə plural cəm isim tələb olunur. 1-də new sayla bilməyən isimdir atırıq. 2-də goods, malamentə həmişə cəmdə olan isimdir kimi götürürük. 3-də verlər, hava mücərrətdir, sayla bilməyən isimdir atırıq. 4-də pudding, ərzaq, adi bildiyimiz pudding. Ərzaqlar sayla bilməyən isimdir atırıq. 5-də tus təkdədir, cəmdə teeth olmalı idi. Atırıq. 6 dəstə yers cəmlənib, 7də polis, həmişə cəmdə olan isimdir. Qalır 2, 6, 7. 13-də plural jamisim tələb olunur. Birdə many say ilə bilmək isimdir, atırıq. 2-də goose təkdədir, atırıq. E, və 5-də advice say ilə bilmək isimdir, atırıq. 7-də wit buğda e, say ilə bilmək isimdir, atırıq. Qalır 3, 4, 6. Mice, jeans birdə test 3-də cəmdədir. 14-də plural jam isim tələb olunur, təkləri ataq. 2-də paper kağız təkdədir, gedir. 4-də meşə ölçü e, sayılmur, üməttə təkdə olan isimdir, gedir. Və 6-da salt doz sayılabilməyən isimdir, gedir. 1-də giz qazlar cəmdədir. 3-də trousers ikili isimlər idi, həmişə cəmdə olur. 5-də clothes paltar geyim həmişə cəmdə olur. 15-də singular tək isim tələb edir. 1-də plural cəmdədir, atırıq. 4-də polis həmişə cəmdə olan isimdir, atırıq. 5-də maize təkdən mauslu, amma maize cəmdə olur. Qalır 2-ndən 3. Progress inkişaf sayılabilməyən isimdir. 3-də news sayılabilməyən isimdir, həmişə təkdədir. 16-da plural cəm isim tələb olunur. A-da knife bıçaq təkdədir, bunu atırıq. B-də baby uşaq təkdədir, atırıq. C də person təkdədir. Information sayılabilməyisimdir, atırıq. D də foot ayaq təkdədir, atırıq. Qalır E-də. E-də üçü də cəmdədir. 17-də yenə plural cəm isim tələb olunur. A-da e, q, deməli news sayılabilməyisimdir, atırıq. Digər bilir ki, tək-cəm də eynidir. İndi burada ya təkdə, ya cəmdə nəzərdə tutulub bilmirik. Amma news artıq bilir ki, sayılabilməyisimdir. Ona görə onu atırıq. B variantında physics həmişə təkdə olan isimdir. Ox təkdədir, atırıq. C-də e, city camindədir qalsın. D-də goose təkdədir, atırıq. E-də furniture, business, sale bilməyisimlərdir, təkdədir, atırıq. 18-də plural cam isim tələb olunur. A-da city camindədir, baxaq səhflərə. B-də economics iqtisadiyyat həmişə təkdədir. Goose təkdədir. C-də new sayılabilməyən isimdir, təktdədir. Woman təktdədir. D-də progress inkişaf təktdədir. Yəni sayılabilməyən isimdir. Tooth təktdədir. E variantında politics təktdədir. Mouth təktdədir. Qalır A variantı. 19-da uncountable nouns, yəni sayılabilməyən isimləri tələb edir. Ən asan yolu sayılabilənləri tapaq, ataq. B variantında hammer e, çəkili sayıla bilən isimdir. Atırı village, kənd, kəndlər, river, çay, çaylar, yəni axdına vələ gəldim. İçi də sayıla bilən isimdir atırıq. C variantında məsəl üçün ə, otel, hotel, otellər deyə bilərik. Sayıla bilən isimdir atırıq. D variantında slice, a slice of. Dədik ki, of-dan qabaqki bu isimlər, ölçü vahidləri həm sayıla bilən isimdir. Həmçinin taken bucket-də orada gördüyümüz bucket of dirt, bir vədə. Bunlar sayıla bilən isimlərdir atırıq. Y e variantında lănggüviç dil sayılabilən isimdir, hand əllər deyə bilərik, sayılabilən isimdir. Amma a da rice düyü ərzaqlar sayılmır, sand qum, narın halda, toz halında olanlar sayılmır. Patience səbir gözlə görünməyən bir ə, isimdir, sayıla bilmir. Ona görə a variantı. 20-də plural jam isim tələb olunur. A da kni yazıblar, ni oxunur, k oxunmur orada. Ni dil deməkdir, təkdədir. Case qab deməkdir, təkdədir, atırıq. B-də physics təkdə, grass təkdə, permission təkdə, yəni üçü də təkdədir, atırıq. C-də chess, printer, sailmır, gymnastics, sailmır, təkdə olan isimlərdir, atırıq. D variantında athletics, atletika, idman növləri sayılmır. Chess, şahmatı, məs, bunlar hamısı təkdədir, atırıq. Qalır E variantı. 21-də countable noun sayıla bilən isimlər tələb olunur. A da juice, meyvə şirəsi, maye halında olanlar dedik ki, sayılmır. 2-də piccher şəkil. Bir şəkil, on şəkil, şəkillər deyə biliriksə sayılır. 3-də tuz təkdədir, e, cəmi var bu ismin, həm də diş deməkdir, dişlər deyə bilərək sayılabilən isimdir götürürük. 4-də gold matta materiallar, yəni qızıldı. Materiallara aid olanda saymırdıq. 4-ü çıxırıq. Bu five a bowl kəsa deməkdir. A e, bowl bir kəsa. Sayıla bilən isimdir. Kəsalar deyə bilərik. Ona görə 2 3 5 qalır. 6-da many pool dedi ümumi məna daşıyanlar sayıla bilməyən isimlərdir. 22-də countable noun sayıla bilən isim tələb olunur yenə. Pudding, yemək ərzaqlar sayılmır. Biri atırıq. 2-də melon yemiş deməkdir, meyvə növü olduğuna görə sayılır. 3-də foot ayaq deməkdir. Təkdədir, sayılabilən isimdir, ayaqlar deyə bilərik. 4-də water s maye halında olanlar sayılmır. 5-də case qab deməkdir, qablar deyə bilərik, sayılır. News 6-da e, sayılabilməyən isimdir. Bunu artıq əzbərləyirik ki, Xəbərlər, xəbər, xəbərlər də bəzən deyə bilərik biz Azərbaycan dilində. Amma ingiliscədə news sayılabilməyisindir. İrmicdə birdən doğru variant tələb olunur. Baxaq. Birdə a piece of advice deyə bilərik. Bu doğru variantdır. Ofdan qabaq piece təkdə, e article də veriblər. Bu tam doğrudur. 2-də an advice. Advice dedik sayılabilməyisindir. Sayılabilməyən isimlər article qəbul eləməz. Ona görə 2-də ən səhvdir. Ə sayılabilməyən isimlər müəyyən miqdar sayına işlənməz. Ona görə 3də to səhvdir. 2 rəqəmi to olmamalıdır orada. Amma 4 doğrudur, çünki samdan sonra həmcəm həm də sayılabilməyən isim gəlir. 1-n 4 doğrudur. 24-də a piece of furniture. Yəni Yenə of-dan qabaq piece təkdə, təkdə olduğuna görə a e artiklı verilib, bir doğrudur. 2-də samdan sonra həmcəm həm də sayılabilməyən isim gəlir. Fərincə sayılmadığıma görə doğrudur. 3-nə 4 səfdir. Dedi ki, sayıla bilməyən isim cəmlənməz, artikl qəbul etməz, müəyyən miqdar sayına işlənə bilməz. Ona görə 3-nə 4 səfdir, 1-nə 2 doğrudur. <coughs> 25-də uncountable-dan sayıla bilməyən isim tələb olunur. A da potato kartof, kartoflar deyə bilərik, sayılır. B-də məqəsin jurnal, forest meşə sayılabilən isimdir. Jurnallar, meşələr deyə bilərik. Ceydin məsələn hand əl-əllər, street küçə-küçələr, yəni sayılabilən isimlərdir, atırıq. Bir də E variantında doctor həkim, həkimlər deyə bilərik. Amma D variantında happiness xoşbəxtlik, freedom azadlıq, plus self içdə mücərrəddir, sayılabilməyən isimlərdir. 26-da yenə yəni uncountable sayılabilməntələ bölünür. A-da map xəritə, xəritələr deyə bilərik. Toy oyuncaq, oyuncaqlar deyə bilərik. B-də ay göz gözlər deyə bilərik. C-ni e, saxlayaq. D-də ancaq cavab, cavablar deyə bilərik. E-də məsəl üçün bottle butulka butulkalar deyə bilərik. Amma C variantında blood qan maye halındadır olmaz. Bataryaq ərzaqdır sayılmaz. Ee parfumdaki parfüm deməkdir. Yəni qoxu belə deyək də ətir maye halında olur. Sayılabilməyisimidir. Ona görə C variantı doğrudur. 27-də plural cəm isim tələb olunur. 1-də glass təkdədir, e, sayılmır şəmasında getdi. 2-də goods maləmdə həmişə cəmdə olan isimdir, 2 doğrudur. 3-də grass ot sayılmır, təkdədir, getdi. 4-də progress inkişaf sayılmır, təkdədir, getdi. 5-də clothes paltar cəmdədir, doğrudur. 6-da jeans həmişə cəmdə olan isimdir, doğrudur. 2, 5, 6 qaldı. İmsekəsa plural tələb olunur yəni cəm isim. Birdə news sayılmır, ikidə hostess, eee, eviyəsi deməkdir, təkdədir. Üçdə manipul sayılabilməyən isimdir, təkdədir. Bunlar gedir. Dörddə polis, həkimcəmdə olan isimdir, istəyərsə özü cəmələnibdir. Tra zərsdə həkimcəmdə olan isimdir. Qalır 4, 5, 6. 29-da uncountable sayılabilməyən isim tələb edir ox öküz öküzlər deyə bilərik ona görə bir sayılır bunu çıxırıq 2də flavor gül güllər deyə bilərik çıxır 3də qulu artıq kley maye halına daxildir sayılmır 3ü götürürük 4də mas siçan siçanlar deyə bilərik bu isminin cəmi var ona görə sayılabilən ismidir 5də eyar mücərrətdir hava bir də 6da bread ərzaqdır sayılabilməyən ismidir 3 5 6 qalır Növbəti 30-da uncountable noun, yəni sayılabilməyən isimlər tələb edir. 1-də hand, əllər deyə bilərik, cəmләнə bilər, bu sayılır. 2-də battery, yağ, ərzaqlar sayılmır, 2-ni götürürük. 3-də fuel yanacaq maye halında olur, ə, sayılmır, 3-ü götürürük. 4-də house, ev, evlər deyə bilərik, sayılır. 5-lə cheese, pendir, ərzaqlara daxildir, sayılmır. Deməli 2, 3, 5 qalır. 6-da bas avtobus sayılabilən simdir, cəmənə bilir. 31-də plural cəm sim tələb olunur. Eee, sayılmayanları götürək çıxaq əvvəl. 1-də news xəbər heç vaxt sayılmır. 3-də ekonomik iqtisadiyat sayılmır. 4-də e, manipul sayılmır. Daha sonra, eee, 5-də tus sayılır amma təkdədir. Ona görə götürmürüz bizə cəm sim lazımdır. Və 8-də frut meyvə heç vaxt sayılmır. Deməli, cəmdə olanlar 2-də goods malemptə, 6-da mice çıxanlar cəmldədir, 7-də çıldırın uşaqlar cəmldədir. 32-də bizdən e, nə tələb olunur? Choose the sentences cümlələri seçin, wizen nouns isimlərlə in the plural cəmdə olan isim. Yəni elə bir cümlə götürməliyik ki, həmin cümlənin ismi cəmdə olmalıdır. Bir də He made a note, note qəd deməkdir, isimdir və qabağında da artikl şədilib, artıq təkdədir. E, in his sense dairə, dairədə gündəlik deməkdir, təkdədir, getdi. 2-də we see five women and men. Women qadınlar, men kişilər, hər ikisi cəmldədir, ikini götürürük. 3-də let me take your map. Map xəritə, isimdir, təkdədir, üçü götürmürük. 4-də She opened the boxes. Boxes qutular cəmldədir. And so a lot of toys. Toys oncaqlar cəmldədir. 4-ü götürürük. 5 də. Give me those apples. Apples almalar ism cəmldədir. 5-i götürürük. 6-da the child. E, uşaq child ismdir təkdədir. Took the ball. Topu götürdü. Ball top təkdədir. Went out into the yard. Yard həyət təkdədir. Götürmürük. Qalır 2 4 5. 33-də singular tək isim tələb eləyir. A variantında hamısı təkdədir. Gəlin obyellərə baxaq. B-də people cəmdə, pen friends cəmdə bu gedir. C-də glasses cəmdə, sportsmen cəmdə gedir. D-də polis həkim cəmdə olan isimdir. Guards maləmte həkim cəmdə olan isimdir. E-də e, men servants cəmdadır, gedir. 39-da plural cəm isim tələb olunur. A-da hamısı cəmdədir. Səflərə baxaq. B-də progress sayılmır təktdir, inkişaf. C-də needle təkdə, e, iynə deməkdir. D-də news həmmişə təkdə olan isimdir, sayıla bilməyən isimdir. Və E-də goose təkdədir. 35-də countable, yəni sayılabilən isim tələb edir. Sayıla bilməyənləri tapaq çıxaq. A-da traffic həmşə yadda saxlayın ki, sayıla bilməyən isimdir. B-də information sayılabilməyən isimdir. C də love sevgi, mücərrəd sayılabilməyən isimdir. E variantında peace sülh deməkdir. E, gözlə görünmür, mücərrəddir, sayılabilməyən isimdir. Amma qalır ona görə D variantı. D-də hamısı sayılabilən isimlərdir və təkdədir. 36-da plural cəm isim tələb olunur. A-da news təkdədir. C-də food təkdədir. E-də phonetics təkdədir. D-də mathematics, grass təkdədir. Qalır B variantı. 37-də singular tək isim tələb olunur. Cümlələri ataq. A doğru drumsu təkdədir, baxaq digərlərinə. B-də mice isçanlar cümlədədir, gedir. C-də police cümlədədir, gedir. D-də oxin cümlədədir, gedir. E-də trousers cümlədədir, gedir. 38-də countable, yəni sayılabilən isim tələb olunur. Sayıla bilməyənləri çıxaq. A-da furniture sayılmır, gedir. B dem yes xəbər sayılmır gedir. E C doğrudur. D-də advice məsləhət sayılmır. Y-də information məlumat, work iş sayılmır. 39-da countable noun sayılabilən isim tələb olunur. Sayılabilməyənləri tapaq çıxaq. 2-də əgər hava sayılmır getdi. 3-də soup sup, sup deməkdir. Yəni ərzaqlar sayılmır getdi. 4-də sand qum deməkdir. Sayılmır getdi. 1-nə 5-lə bütün isimlər sayılır. 40-da uncountable sayıla bilməyən tələb olunur. Sayılanları tapaq çıxaq. A-da grape, üzüm, limon sayıla biləndir. Meyvə növləri sayılır, çıxır. B-də forest meyvə sayıla biləndir, çıxır. C-də toy, qalstuk, qalstuklar deyə bilərik, sayılır, çıxır. D-də baby uşaq sayıla bilən isimdir, çıxır. Qalır E variantı. 41-də Uncountable sayla bilməyən isim tələb olunur. A-da e, volunteer, könüllü-könüllülər deyə bilərik, sayıla biləndə çıxır. B doğrudur, səhflərə baxaq. C-də e, cup, fincan, ecapov sayıla biləndir çıxır. D-də tree, ağaç sayılır çıxır. E-də də, də e, station, stansiya sayıla biləndir çıxır. 42-də uncountable, sayıla bilməyən isim tələb olunur. Sayılanları tapaq ataq. Ata Kazım, e, Türklər qəşəng bunu tərcümə edir. Kuzen deyir. Biz də e, belə deyəndə xala uşağı, dayı uşağı, bibi uşağı, amca uşağı, yəni, kuzenlər deyə bilərik. Bu gedir. B-də cloud bullet istisinə halıydı, sayılırdım. C-də toy oyuncaq sayılır gedir. D-də answer sayılabilən simdir, cavab-cavablar deyə bilərik. Qalır E variantı. 43-də unaccountable sayılabilməyən tələb olunur. Sayılanları ata A da child uşaq, uşaqlar deyə bilərik çıxır. B-də apple alma, almalar deyə bilərik gedir. C-də taken tomato pomidor, növlərindən söhbət gedir, tərəvəzlər sayılır, çıxır. D-də lake göl, göllər deyə bilərik gedir, qalır E variantı. 44-ü uncountable sayıla bilməyisim, sayılanları tapaq çıxaq. Birdə hobby, hobbilər deyə bilərik sayılır getdi. E 3də laptop, plaindir, laptopdur, plain təyyarə, təyyarələr, laptopda kompüterə dilir, kompüterlər deyə biləri çıxır. 4də kettle çaydan deməkdir, sayılabilən simildir çıxır. 6da da bottle butulka, sayılabilən simildir çıxır. Qalır ki 5. 45-də plural jam isim tələb olunur, sayılmayanlara ata. Adam money sayılmır, advice məsləhət sayılmır, getdi. B-də hər saç sayılmır, getdi. C-də progress news sayılmır getdi. E-də logic yük sayılmır getdi. Qalır D variantı. 46-da countable sayıla bilən istəyir. E, Baxaq. A-da deməli cotton pambıq material sayılmır getdi. B-də glory şöhrət mücərrətdir getdi. C-də salt duz e, dilecən sütlərakə mücərrətdir getdi. Y də şqər pesok məsəl üçün çəkinə olandır. Getdi, qalır D variantı. 47-də uncountable sayıla bilməyən tələb olunur. Bu dəfə sayılanları tapaq çıxaq. A-da body bədən, bədənlər deyə bilərik, getdi. B-də love kömbə, loves deyə bilərik kömbələr getdi. El lovov var idi bizdə ifadələrdə. E, C variantında məsəl üçün tribe qəbilə, tayfa, tayfalar deyə bilərik, getdi. E variantında t'lər dərsi, dərslər deyə biləri getdi, qalır D variantında heç biri sayılmır. 48-də. Singular tək isimdir, e, tək tələb olunur, cəmləri tapaq çıxaq. A-da trousers cəmdədir, getdi. B-də t sportsmen hər ikisi cəmdədir, getdi. C-də women fit hər ikisi cəmdədir, getdi. D-də people girs hər ikisi cəmdədir, getdi, qalır E variantı. Gör 9-da cəm tələb edir, təkdə olanları çıxaq və ya sayılmayanları. A-da knife təkdədir, getdi. B-də baby təkdədir, getdi. C-də person təkdədir, information da sayılabilməyisimdir. D-də foot təkdədir, gedir, qalır E variantı. 50-də cəm isim tələb olunur, təkləri ya da sayılmayanları çıxaq. A-da hamısı cəmldədir, bu doğrudur. B-də progress inkişaf sayılmır, təkdədir. C-də alvər saat təkdədir. D-də ox öküz təkdədir. E-də fizika fizika təkdədir, sayılmır, qalır A variantı. 51-də plural jam isim tələb olunur. A-da hostess təkdədir. ECS bu şəkilçidir, bilirik, cəm şəkilçi deyil. B-də hamsıl cəmdədir. C-də identity təkdə. D-də truck təkdə. E-də face təkdədir. 52-də plural cəm isim tələb olunur. Adə advice sayılmır, qəs sayılmır, təkdədir. B-də news təkdədir, sayılmır. Yəni C-də money sayılmır, təkdədir. D-də hair oil sayılmır, təkdədir. Qalır E variantı. 53-də countable sayılabilən tələb olunur. Sayılmayanları çıxaq. A-da toothpaste, maye halında olanlar sayılmır, getdi. B-də mustard xardal sayılabilmir, getdi. C variantında trafik heç vaxt trafik sayılmır, getdi. D-də laqiciyik sayılmır, getdi. Qalır variantı. E variantı. 54-də. Bilsən doğru variant tələb olunur. Baxaq. What it is. E, baxıram ki, it əvəzin təkdə, is xəbər təkdə. Deməli bizdə isim də təkdə olmalıdı. A variantında of-dan qabaq piece təkdə və təkdə olduğuna görə a e artiklı da verilib, bir doğrudur. 2-də of-dan əvvələ baxırıq. Of-dan əvvəl pieces cəmdədir. Onda cümləmizə axırda they are olmalı idi. Ona görə 2-ni çıxırıq. 3-də sites cəmdədir. Xəbər müstətkdə idi, çıxırıq. Amma 4-də story təkdə, təkdə olduğuna görə an e artiklı da verilib, 1-lə 4 doğru variantdır. 55-də yenə eyni qayda ilə it is əvəzlik təkdə xəbər təkdə baxaq. A-da ideas cəmdədir, çıxırıq. B variantında story təkdədir, amma artikl yoxdur. An interesting story olmalı idi. C variantı doğrudur, çünki porridge sığır sayılabilməyən isimdir, xəbəri təkdə olur və artikl da yoxdur, doğrudur. D-də cəm sayılabilməyən isimdir, xəbər təkdə olur, amma Sayılabilməyən isimdən e artiklı olmamalı idi. Y-də isə məsələn nədir? Digər həm, həm tək, də, həm tək də cəmdə eynidir, həm təkdə, həm də cəmdə ola bilər. Biz dedi ki, bu tip isimlər, tək-cəm eyni olanlar, təkdə olmaq üçün mütləq artikl tələb eləyir. E fət deyil olmalı idi. E artiklı yoxdursa, deməli cəmdə verilibdi. 56-da. Zero vos news. News sayılabilməyən isimdir. E, i̇ndi bir-bir yerinə qoyaq, yoxlayaq. Birdə a piece of olmaz, çünki of-dan qabaq piece cəmdə, cəm ismindən artikl şədilmir. Bir səhvdir. İkini gətirib yerinə qoyanda some news doğrudur. Some-dan sonra cəm ism də gələ bilər, sayıla bilməyəndə. Üçü yerinə qoyanda a good news elə çıxır ki, news sayıla bilməyən ismin önündə a artiklı vermişlik olmaz. Dörddə a piece of. Of-dan qabaq piece təkdə ə və e article-nə əhşədilib doğrudur. 5-də ofdan qabaq pis təkdə 2 rəqəmi, yəni tək isimlərin qabağında müəyyən miqdar sayı olmamalıdır. Əgər varsa, isim cəmənlənməlidir. Qalır B variantı. 57-də singular tək isim tələb olunur. Adamsı təkdədir. Səhflərə baxaq. B-də fit cəmdə, C-də mice cəmdə, D-də cattle cəmdə, E-də poultry cəmdə. Bunları belə tez deyib keçirəm çünki izahata bu isimlərin hamısını vermişəm. Yəni kimin yadından çıxıbsa onarı oturub əzbərləməlidir. A8-də singular tək isim tələb olunur, cəmləri çıxaq. A-da gifts cəmdə, B-də mice cəmdə, C-də scissors cəmdə, D-də poultry cəmdə. Qalır D variantı. Əl 9-da bütün variantlarda baxırıq ki, Fenchə ismi var. Bir də nəyə diqqət olaq? Ə, nöqtərdən qabaq e vandeful var. Orda e artiklı var. E sayılabilməyisən. Fünçə sayılmayən isimlər artiklınla eşədilmir. Ona görə A variantında dünçə gedir. E, Sayılmayışım cəmләнməz. Məsələn D-də cəmләнib, E-də dünçə cəmләнib, bunlar da gedir. Qalır B-nə C-nin əvəlində e, arasında B-də pieces cəmlədir, amma bizdə cümədə e artiklı var. Cəm ismin qabağında e artiklı olmaz. Deməli qalır C variantı. 60-da eyni qaydana information e, sayılabilməsindir. Sayıl məisim cəmләнməz. D və E variantı çıxır. Sayıl məisim artikl qəbul etməməlidir. Bizdə cümlədə a useful e artiklı var. Ona görə A variantını qoymuruq, çünki e information ola bilməz. Qalır B nəsinin arasında. C-də ofdan qabaq pieces cəmldədir, amma cümlədə e artiklı var. Cəmsimdən e artiklı olmaz, qalır b variantı. 61-də e, bir səhvdir, çünki advice sayılmır, sayılmayan isimləndə müəyyən miqdar sayı olmaz. Tu 2 rəqəmi olmamalı idi. 2-də a spoon of sugar, bir qaşıq pesok deyə bilərik, doğrudur. 3-də a pair of shoes, bir cüt ayaqqabı deyə bilərik, 2-nə 3 doğrudur. 4-də several-dan sonra cəmsim gəlməlidir amma ofdan qabaq isimimiz bar təkdədir olmaz. 5də ifudan sonra cəm isim gəlməli idi. Yəni 4-lə 5-də ən doğru variant bars olmalı idi. 62-də e, information sayılabilməyisimdir. Sayılabilməyisim artiklı qəbul elənməz. Ona görə 4 getdi. 4-də e good var. O səhvdir. E, 5-i çıxırıq. Severaldan sonra cəm isim gəlməli idi, amma information sayılabilməyisim gəlibdir. Qalır 1 2 3. E, onların arasında səf olan 3dür. Nəyə görə? Qrammatik cəhətdən doğrudur. Amma bizdə there is var. Xəbər is təkdədirsə, isdən sonra tək isim gəlməlidir. Amma two pieces, yəni of-dan qabaq pieces cümlənibdi. Onda there are olmalı idi cümlədə. Qalır 1-nə 2. 1-də sam-dan sonra həm cəm, həm sayılabilməyən isim gəlir. İkicə rə ki a piece of information Often qabaq piece-də article var doğrudur. 63-də a piece of advice bu doğrudur, bir az məsləhət. 2-də slices. Slices cəmdədirsə e artiklı olmaz. Yəni often-əvələ baxırıq. 2 sәпdir. 3-də information sayılmır to 2 rəqəmi, yəni müəyyən miqdar sayılanla işlənməməli idi. 4-də often qabaq. Pieces cəmdə və some də cəm isə cavap ola bilər deyənə 1-dən 4 doğru variantdır. 5-də ofdən sonra cəm isim gəlməli idi, amma drop təkdədir. 64-də a slice of lemon, 1-ə e, dilim limon doğrudur. 2-də epicsiz olmaz. E-dən sonra tək isim gəlməli idi. 3-də some bottles. E, ofdən əvvələ baxırıq də deyək ki, ofdən sonra bizə maraqlı deyil. Some-dan sonra cəm isim gələ bilər deyə 3 doğrudur. Deməli biri çıxır, baxaq səhvlərə. 4-də 5, 5 rəqəmindən sonra cəm simgə gəlməlidir, amma advice say ilə bilmə isim gəlib. Və 5-də if-dən sonra cəm simgə gəlməli idi, amma sək təkdədir. 65-də pieces of music doğrudur. Of-dan qabaq pieces təkdədir, article daha doğrusu cəmdədir və article-da yoxdur. Ona görə bir doğrudur. 2-də "a number of traffic inspectors" doğrudur. Ofdan qabaq number təkdəyə artiklı var. Ümumiyyətlə "a number"dan da sonra cəm isim gəlir və yadda saxlayın ki, iki isim yanaşı gələndə ikinci ismə baxılır. 3-də "he loves" e, səhvdir. Loves cəmdəyə artikl olmamalı idi. 4-də dediyim kimi "a number of"dan sonra cəm isim gəlməli idi, amma e, "watermelon" təkdədir və 5-də 2 rəqəmindən sonra cəm simgə gəlməlidir, amma slash təkdədir. 66-da. A bunch of banana. A bunch of tərəfi doğrudur, amma məsələ nədir? A bunch of bir salxım deməkdir. Bir salxım deyirikcə, adi gözünüzün qabağına gətirin, bir salxımın içində bir dənə banan ola bilməz. Artıq bananlar cəmләнməli idi orada, bananas olmalı idi. 2-də pieces of glass ofdan qaba pieces cəmdə, cəm ismin də qabağında article yoxdur, doğrudur. 3-də a number ofdan sonra cəm isim gəlməlidir. Rice sək 2 isim gələndə ikinciyə baxırıq. Sək cəmdə olduğuna görə doğrudur. Yəni doğru cavab 2-nə 3-dür burada. 4-ün səfi e-dən sonra tək isim olmalı idi, amma lamps cəmdədir. 5-də to 2 rəqəmindən sonra cəm isim olmalı idi, amma box təkdədir. 67-də information variantlarla işləyək. Sayıla bilməyisindir, cəmənə bilməz. A və C variantı gedir. Article qəbul eləyə bilməz. E variantı gedir. Qalır B ilə D-nin arasında. Of-lardan əvvələ baxaq. B-də of-dan qabaq piece var. Piece təktdədir. Və təktdə olan isim mütləq article qəbul eləməlidir. Deməli B variantı da gedir, qalır D variantı. 68-də Ə yenə də it is it təkdə is təkdə. Deməli bizdə də isim yətkətdə olmalı və sayılmayan olmalı. İndi baxaq bir-bir variantlara. A variantında advice sayılabilməyən isimdir, amma e artiklı veriblər. Artikl olmamalı idi. B doğru variantdır, çünki important information. Information e, sayılabilməyən isimdir. Sayılabilməyən ismi dəvəində artikl olmadığına görə B doğrudur. E, C variantında big fish Fish balıq tək də cəmidə eynidir. Əgər təkdə olsaydı onda epic fish olardı. E article olmadığına görə cəmdədir, üç səfdir. D-də policeman cəmdədir olmaz. E-də də ofdan qaba kinds cəmdədir olmaz. B ildə xəbər təkdə idi, təqsim lazımdı. Qalır B variantı. 69-da Ə a variantında ofdan əvvələ. Ümumiyyətlə ofdan əvvələ baxırıq. Belə yatsaq deyim, bir dənə a number of-u çıxmaq şərtinə. Ofdan qabaq plural cəmdə, amma article veriblər, asəfdir. B-də ofdan qabaq slices cəmdə, several də cəm isim tələb edir, doğrudur. C-də 2 rəqəmindən sonra cəm isim gəlməli idi, amma slice təkdə. Həmçinin D-də several, E-də few, bunlar cəm isim tələb edir, amma isimlər təkdə verilib. 70-dən baxıram bütün variantlarda Fönçədən söhbət gedir. Bir bu variantlardan işləyək. A-da F-dən sonra cəm isim gəlir, amma Fönçə sayılmır. B-də ənazədə əvəldə ani artikl kimi görün. Artikl, yəni sayılabilən isimdən artikl olmaz. Ona görə ənazə şana bilməz. B getdi. Yenə də C-də artikl var, olmaz. D-də də meni özündən sonra cəm isim tələb edir. Qalır E variantı. E-də of-dan əvvəl piece cəmldədir. F-dən də da sonra cəm simgələr doğrudur. 71-də uncountable sayılabilməyən isim tələb edir. Sayılanları çıxaq. A-da sink əşya şey deməkdir. Sayılır. bıçır. B-də idea, ideya sayılabiləndə istisnadır, çıxır. C-də impression təsirat istisnadır, gedir. D-də fish balıq, citizen vətəndaş, sayılabilən isimlərdir. Gedir, qalır E variantı. 72-də plural jam ism tələb edir. Tək ya da sayılmayanları çıxaq. A-da money, gymnastics sayılmır, getdi. B-də history, baggage sayılmır, getdi. C-də furniture sayılmır, getdi. E-də news sayılmır, closing təkdədir, getdi. Qalır D variantı. 73-də A-da tu İki rəqəmi cəmldədir. Yəni ümumiyyətlə rəqəm müəyyən miqdar sayından sonra cəm isim gəlməlidir, amma question təkdir, səhvdir. B-də questions cəmldədir, amma e artiklı veriblər, olmaz. C variantı doğrudur. A e question. Question təkdir, e artiklı təkdir. D-də one bir deməkdir. Yəni bir deyirəmsə aydın məsələ ki, isim təkdə olmalıdır, amma questions cəmldədir, olmaz. E-də if-dan sonra cəm isim lazımdır, amma question təkdir. 74-də. Elə cümlələr seçməlik ki, countable noun içində sayılabilən isim olsun. A-da cümlənin ismi biology, biologiya fənadı sayılmır bir getdi. 2-də isim girls, dolls cəmdadır, doğrudur. 3-də isim Azerbaijan təkdədir. Oil, neft, cotton, pambıq sayılabilməyən isimlərdir, getdi. 4-də isim animals, heyvanlar cəmdadır, doğrudur. 5-də isim, water, maye halında olanlar sayılmır, getdi. 6-da əgər hava mücərrəddir, sayılmır, getdi. Qalır 2, 4. 75 maraqlı tip testlərdir. Bir az əvəzli qaydasına toxunuruq burada, yəli yanada toxunuruq. A variantında Zeus took their advice. B, həkimlər, məsləhət. Bu həkimlərin məsləhəti ola bilər. Yəli yə lazım idi, yoxdur, getdi. B variantında z isyarə vəziyi təkdədir və isyarə vəziyi təkdə olanda özündən sonra tək simt tələb edir. Amma doc dərs cəmdədir, getdi. C variantı doğrudur. Z isyarə vəziyi cəmdə, doc tərs cəmdə, yiyəlikdən sonra ə, advice məsləhət sayılabilməyən ismidir və yadda saxlayın ki, cümlənin xəbəri iyəlikdən sonra gələn ismə görə verilir. Yəni advice say ilə bilmən ism olduğuna görə xəbər helps təkdədir, bu doğrudur. D variantında this işarə əvəzi cəmdə özündən sonra cəm isim tələb olunur, amma apostrova qədər doctor təkdədir, səhvdir. E variantında this cəmdə özündən sonra doctor cəmdə doğrudur. İyəlikdən sonra advice isim gəlib isim sayı ilə bilməyən ismi olduğuna görə xəbərimiz help yox helps olmalı idi. Yəni feillərin sonunda s olanda tək xəbər sayılır. Olmayanda cəm xəbər sayılır. 76-da A-da the police həmişə cəmdə olan isimdir, amma xəbərimiz has təkdə veriblər, səhvdir. Has yox have olmalı idi. B variantında police cəmdə olan isimdir, xəbər com cəmdədir, doğrudur. C variantında yenə də polis həmişəcəmdə olan isimdir. Hamsında polisdən söhbət gedir. Xəbər də cəmdə olmalıdır. C-də xəbərimiz herbs təkdədir. D-də xəbər was təkdədir. E-də xəbər is təkdədir. Bunlar cəmdə olmalı idi. Qalır B variantı. 77-dən. E, nouns in the plural. Yenə də elə cümlələr tələb olunur ki, isimləri cəmdə olsun. Bir də birds quşlar, streets çələr, gardens, bağlar. İsimlər cəmlə e, cəmdə də bir doğrudur. 2-də çıldırın cəmdə, exercises cəmdə, isimlər cəmdədir doğrudur. 3-də isimlər, sislər təkdə, do təkdə. 4-də e, newspaper təkdə, today təkdə. 5-də e, Shakespeare təkdə. Artıq isimlər təkdə olduğuna görə yalnız 1-lə 2 qalır. 78-dən bizdən nə doğru cümlə tələb edir? Baxaq. A-da zət işarəvəzi təktdədir. Deməli ondan sonra e, sportsman da təktdə olmalı idi, xəbər də təktdə olmalı idi. B-də e, sportsmens deyilən bir şey yoxdur, sportsmen olmalıdır. C-də e, sənin səhfi nədir? Axırda champions cəmdədir, amma bizə e artiklı verib olmaz. D variantı hamısı doğrudur. Zig cəmdə, sportsman cəmdə, R cəmdə, championship cəmdə, hamısı cəmdədir, doğrudur. E-də zig işarə əvəzi təkdədir, amma ondan sonra cəm isim gəlib olmaz. 79-da e, A-nın səfi children cəmdədir, amma e artiklı veriblər əvvəldə olmaz. B-də zəd işarə əvəzi təkdədirsə, isim də təkdə olmalıdır, amma women cəmdədir. C-də "those" cəmdə, "women" cəmdə, "have" cəmdə, "children" cəmdə doğrudur. D-də "those" cəmdə, amma "womens" ümumiyyətlə "womens" deyən bir şey yoxdur, "women" olmalı idi. E variantında "those" cəmdə, amma "woman" təkdə olmaz. 80. Fünçə, baxın bütün cümlələrdə "fünçə" ismi yazılıbdı. "Fünçə" sayılabilməyən isimdir, cəmənə bilməz. A da cəmlenib getdi, D də cəmlenib getdi. Bir də sayıla bilməyən isimlərin xəbərləri tək də olmalıdır. Amma B-də vər cəmdə, C-də ar xəbər cəmdə qalır E variantı. 81-də advice baxın cavablarda sayıla bilməz isimdir. Cəmlenən bilməz A variantı getdi. Article qəbul elənməz B-nə D variantı getdi. Müəyyən miqdar say, yəni rəqəmlə işlənməz. Y variantı getdi, qalır C bəndi. 82-də A-da zis işarə vəzifə təkdə, amma students cəmdə olmaz. B variantı doğrudur. Zis cəmdə, students cəmdə, anserş cəmdə, xəbər or cəmdə, bu OK. C variantında zis students bu tələbələr, anserş cavablar. Tələbələrin cavabları yiyəlik alılmalıdır, yiyəliyi yoxdur, səhvdir. D-də apostrof s-dən sonra ansər isim təkdə, amma xəbər arcağəmdədir olmaz. E variantında ziz işarə vəzi cəmdə, amma student təkdə olmaz. 83-də variantlara baxaq. Information sayılə bilməyən isimdir, cəmләнə bilməz. D və E variantında cəmләнib olmaz. Bir də article qəbul etməməlidir. A-nı da C variantında article qəbul edib. Qalır B variantı. 64-də. E, Yenə plural jam isimlər tələb olunur. 1-ci də e, isim student tələbə təkdədir getdi. 2-də bizim isim Abbas e, stop təkdədir getdi. 3-də isim problems, neighbors, children hamısı cəmdədir, üçü götürürük. 4-də umbrella çətir təkdədir getdi. 5-də e, forests, woods, songs Birds isimlər hamısı cəmldədir, doğrudur. 3-nə 5 qalır. 85-lə doğru cümlə tələb olunur. Baxaq. A variantında ships cəmләнib olmaz. Heç vaxt ship s e, qəbul eləmir. Həmçinin baxın D variantında da ship s qəbul elib. Ona görə A-nı D variantı getdi. Digərlərində e, A-nı bir dəqiqə dəyişildik. C-nə yeni səhifə nədədir? sheep and goats qoyun və keçilər cəm dədir and bağlayıcına bağlanıbsa xəbər də cəmdə olmalıdır. She də was təkdə, he də was təkdə qalır B variantı. Xəbər cəmdə, isimlərimiz cəmdə. 86-da. Eee, bir-bir baxaq görək nədir. A variantı doğrudur. Gəlin səhflərə baxaq ki, A variantında başa düşək. B variantının səhfi Many özündən sonra cəm isim tələb edir, amma burada many work və sayıla bilməyən isimdir, səhvdir. Həmçinin few özündən sonra cəm isim tələb edir, amma work sayılmır, səhvdir. D variantında student təkdədir, amma xəbər have cəmdədir, səhvdir. E variantında match özündən sonra sayıla bilməyən isim tələb edir, amma works orada cəmdədir, olmaz. A variantında hamısı doğrudur at the end of the year ilin sonunda most students əksər tələbələr cəmdədir have xəbər cəmdədir a lot of work to do etməyə çoxlu işləri var 87-də e, görə bizdə səhflər nədadır deməli bir də a foolish mistake axmaq bir səhv mistake sayıla bilən simdir təkdədir e artiklı verilib doğrudur 2-də mistake cəm dədir, artikl işlədilməyib, doğrudur. 3-də mistake təkdədir, sayələ bilən isimdir, mütləq artikl tələb edir. Amma 3-də artikl yoxdur, səhvdir. 4-də mistake cəmләнib, cəm isim artikl qəbul eləmir, 4 səhvdir, qalır 1 2. 88-də what e, zeybida ar yaz옵t Mübtəda, yəni əvəzliyimiz "z" cəm dədir, ar xəbər cəm dədir. Bizə cəm isim lazımdır. 1-də important pieces ofdan qabaq pieces cəm dədir, bir doğrudur. 2-də ofdan qabaq pair təkdədir, olmaz. 3- music sayla bilməyisimidir, təkdədir, olmaz. 4-də sheep qoyun e artiklı olmadığına görə cəm dədir. Doğrudur. Yəni biz cəm ismini araqtarırıq. 5-də e, Mincəmdədir, doğrudur. 1 4 5 qalır. 89-da. Yenə it is, it təkdə, is təkdə. Deməli ya tək isim lazımdır ya da sayıla bilməyən isim. A variantında place təkdədir, e artiklı da var, doğrudur. A qalır. O bilərə baxaq. B-də news sayıla bilməyən isimdir. Ən artikl olmamalı idi. C-də ice cümlədə durulmaz. D-də policemen cümlədədir olmaz. E-də ship E artiklı yoxdursa, deməli cəmdədir, olmaz. 90-da. How big e, xəbərimiz ar cəmdədir, deməli cəm isim lazımdır bizə. A-da wave təkdədir, getdi. B-də success uğur təkdədir, getdi. D-də duck təkdədir, getdi. Qalırıq B ilə Y-nin arasında. B-də fişin əvvəlində e artiklı yoxdur deyənə, deməli təkdə deyil, cəmdədir. Ə, tək də ola bilər, cəm də ola bilər. Əslində z artiklına görə e variantında çıldıran cümlədir. Qalırıq b ilə y arasında. Məsələ nədir? Bizə cümləmiz nida cümləsidir, how-la başlayıb. How-la başlayan nida cümlələrində z artiklı tələb olunur. Yəni mütləqdir z artiklı. Ona görə b variantı götürürük. 91-də z are, z cəmdə, ar cəmdə, deməli isim cəmdə olmalıdır. A variantında jeans cəmdədir. A variantı doğrudur. Gətiririk. Səflərə baxaq. B variantında people cəmdir. Cəm isminin qabağında ən artikl olmaz. Səhvdir. C-də march təkdədir, amma bizə cəm lazımdı. D-də petrol təkdədir. E-də news təkdədir. Götürmürük. Dostan ki də it təkdə, is təkdə. Baxaq. A-də method təkdədir, amma e artiklı yoxdur. Methodlar sayla bilən isimdir. Ona görə biri götürmürük. 2-də ofdan qabaq pieces təkdədir, amma e, cəmdədir, amma bizə tək sim lazımdır. Ona görə götürmürük. Yəni pieces burada cəmdə verib səhvdir. 3-də e, clothes shop. İki isim yanaşı, gələndə ikinci ismə baxılır. Shop təkdədir, e artiklı verilib, doğrudur. 4-də child sayıla bilməyən isimdir. Artikl verilməyib, doğrudur. 4-5-də e, tasks cəmdədir, olmaz. Qalır 3-nə 4. İndi isə başlayaq ismin yiyəlik halı testlərinə. Deməli biz öyrəndik ki, kökündən dəyişən isimlər və təkdə cəmdə eyni olan isimlərin yiyəlik halları apostrof s ilə yaranır. İndi birdə diqqət eləyə, A-da ship apostrof s olmalı idi, B-də men apostrof s olmalı idi, C-də childran apostrof s, D-də policeman apostrof s olmalı idi qalır D variantı, digər apostrof S doğru variantdır. 2-də 1-də women apostrof S doğrudur, 2-də children apostrof S doğrudur və 5-də sportsmen apostrof S doğrudur. Amma 3-nü 4-də hər ikisində apostrof S-nə yaranmalı idi. 3-də 1-də women apostrof S olmalı idi və 3-də children apostrof S olmalı idi. Deməli düzgün variant kimi qalır 2-dən 4. 2-də Att Jones Jongildə deməkdir. 4-də Policeman apostrof S doğru variantdır. 4-də Evic apostrof S doğrudur. Xatırladıq ki, zaman, məkan, məsafə bu üç anlayış bir də varlığı tək olan isimlərin yiyəlik halında apostrof S ilə yaranır. Ona görə də Evic apostrof S doğrudur. 2-də Mark Twain's my apostrof sndn sonra əvəzlik gəlibsə, bunu yiyəlik hal kimi götürmürük. İzin qısadılmasıdır. 3-də Ethel Browns doğrudur. The artiklı var deyənə soyadlarda yiyəlik s apostrofla yaranır. 4-də The child'dən sonra brookun fel gəlibdir. Yiyəlik haldan sonra mə isim gəlməli idi. Ona görə 4-ü atırıq. 5-də boy apostrof s-dən sonra bike isim gəldiyinə görə doğrudur. Qalır 1 3 5. 5-lə 1-də e, child apostrof-dən sonra learned fel gəlib deyə yiyəli kimi götürmürük. 2-də the artikl ilə olanda smith apostrofna yaranıb özündən sonra old photo köhnə şəkil, e, foto isim var deyənə biz bunu yiyəli kimi götürürük. Yəni diqqətli olaq ki, xəbərə qədər e, cümlədə yiyəlikdən sonra isim olmalıdır. 3-də at my friends görəndə at-nə apostrof-s-nə yarananda bunu yiyəlik kimi götürürük. 4-də yiyəlikdən sonra z artiklı var. Yiyəlik hal artikl tələb etmir. Deməli o yiyəlik deyil. Apostrof s izın qısaldılma qısaldılmasıdır. 5-də cümlənin sonunda word apostrof s gələndə biz bunu yiyəlik kimi götürürük. Varlığı tək olan ifadələrin yiyəliyi apostrof-s-nə yaranır. 6-da A səhvdir. It is çünki it əvəzlikdir, e, isim deyil ki, biz ona ismin yəlli kimi halı kimi götürək. B-də apostrof s-dən sonra spent fel gəldiyinə görə götürmürük. C-də apostrof s-dən sonra won fel gəldiyinə görə götürmürük. D-də apostrof s-dən sonra going ing-li fel gəldiyinə görə iyyəlik hal götürmürük. Qalır E variantı. İndi Y də anser sizi çaşdıra bilər. Deyə bilərsiz ki, nədən bilək ki, anser isimdir ya feildir? Özündən sonra cümlədə surprised keçmiş zamanda fel gəldiyinə görə, deməli anser orada isimdir. Hər halda iki fel yan-bayan gəlməyəcək. Bu baxımdan anserə isim kimi yanaşırıq və bunu yəyəlik hal kimi qəbul edirik. 7-də Yenə ada it is yeri deməkdir, yiyəlik hal deyil. B variantında apostrof s-dən sonra isim olmadığına görə yiyəlik götürmürük. C variantı doğrudur. Today apostrof s. Zaman mənbəşəli isimlərin yiyəliyi apostrof s-nə yaranır. E, digər səhfləri də baxaq. D-də going-ingli feil var, E-də got feili var. Biz bunları yiyəlik kimi götürə bilmərik. 8-də Yenə ze goes answer was. Ansərdən sonra xəbər var, yenə biz ansərə isim kimi baxırıq və bunu yiyəli kimi qəbul edirik. 2-də months, yenə zaman məşəhli isimlərin yiyəli apostrof ilə yaranır, bu doğrudur. 3-də imet orada yiyəli yoxdur. Əgər itisi düşünsəz, o əvəzlikdir, isim deyil. 4-də e, də ki, apostrof-s-dən sonra aynçılı feil gəldiyinə görə yiyəli kimi götürmürük. 9-da A variantı doğrudur. Riz işarə əvəzliyəcəmdə. Ondan sonra men apostrof s ilə yaranıb, bu doğrudur. E, Səhflərə baxaq. B ilə E-də n əsəf var. Hər ikisində men apostrof s olmalı idi. C ilə D-də də, də zət və riz işarə vəzliqləri təkdədir. Özlərindən sonra təqsim tələb edirlər. Onda e, deməli B variantında və E variantında Çıldırın apostrof s olmalı idi. Ona görə b ilə yni atırıq. A və C variantında zət zis işarəvəziqləri tək dir. Özlərindən sonra tək sim tələb edirlər. Qalır D variantı. 11-də A-da Roberts-dən sonra article gəlib. Yəğəliyal article sevmir. B variantında found of fel gəlib. Yəğəli götürə bilmərik. C variantında got fel gəlib. D variantında going to ing-li fel gəlib. Feillər gələndə bunları yiyəli kimi götürmürük. Amma E variantında speech nick isim gəlib, yiyəli kimi götürürük. Növbəti baxaq 12-də. Birdə Z artiklı varsa, ismi is apostrof olmalı idi. 2 doğrudur, çünki hair saç deməkdir. Həm Nick-in saçı, həm də Helen-in saçı ayrı-ayrılıqda olduğuna görə hər ikisi ayrılıqda yəli alqəbul edib, 2 doğrudur. 3 də fireman apostrof əslmalı idi. 4 də an our search. Bu doğrudur. Alvər təktdədir və an artikli ilə verilibdir. Yəli apostrofla yaranıb doğrudur. 5 də room təktdədir. Ted's and Jack's room. Ted və check-in otağı, yəni bir otaq iki nəfərə məxsusdur. İki nəfər eyni otaqdan istifadə edir. Bu baxımdan da ancaq ikinci ismə yəiyəlik hal artırılıb, doğru variantdır. 13-də birdə sportsman Apostrov S olmalı idi bir səhvdir. 2-də çıldırın Apostrov S doğrudur. 3-də Z artiklı varsa Brown S Apostrov olmalı idi. 4-də ə 2 rəqəmindən sonra months ayları cəmələnib, daha sonra apostrof qəbul edib doğrudur. 5-də FU özündən sonra cəm isim tələb edir, amma wick təkdədir, səhvdir. 14-də birdə z artiklı var, deyənəsimiz s apostrof olmalı idi. 2-də children apostrof s olmalı idi. 3-də 3-cü rəqəmindən sonra days cəmələnib doğrudur. 4-də sportsman apostrof s ilə yaranıb doğrudur. 5-də FU-dan sonra yer cümlənməli idi, səhvdir. 15-də 1-də FU-dan sonra days cümlənməli idi, amma tək də veriblər. 2-də e article-dan sonra mouse tək də doğrudur. 3-də today apostrof s doğrudur. Dedi ki, zaman məşəli isimlərin yiyəliyi apostrof s ilə yaranır. Dərdə men apostrof s olmalı idi. 5-də woman apostrof s olmalı idi. 16-da it is bu yəli hal -yəl deyil və onun yanında 5 minus 5 beş rəqəmindən sonra minus cəmlənməli idi, amma təkdədir. Ona görə biri götürmürük. 2-də Mr Mrs olanda soyadlara apostrofi ilə yaranır. 2 doğrudur. 3-də The Grace doğrudur. Z-dən sonra soyad apostrofla verilibdi. Amma onun yanında The Ford Apostrophes veriblər. Yəni burada da s Apostrof olmalı idi çünki Z artiklı var. 4-də Woman Apostrof s doğrudur. 5-də Qabele Apostrof s doğrudur. Məkan, mənşəli isimlərin yəyli apostrof s ilə yaranır. 17-də cümlənin sonunda ədşis ismi Z artiklı varsa Apostrof İkidə, is apostrof olmalı idi. 2-də The bag il çanta, neither Tomun nə Tomundur, nor Marys nə də Marynindir. Nə Tomun, nə də Marynindir. Hər ikisi ayrı-ayrı da yeyəlik qəbul edib doğrudur. 3-də cümlənin axırında at's and gildə deməkdir yeyəlikdir doğrudur. 4-də Children apostrof s olmalı idi. 5-də axırda at's Buchers bu doğrudur. 18-də 1-də woman apostrof s olmalı idi, 2-də Mr Mrs olanda brown apostrof s doğrudur. 3-də the artiklı varsa will modda s apostrof olmalı idi. 4-də 4-də a yer dress doğrudur. 19-da 1-də the artikl olduğuna görə s apostrofla yaranıb doğrudur. 2-də cümlənin sonunda at her aunts xalası gildə və yaxud da bibisi gildə doğrudur. 3-də got var deyənə yiyəlik götürə bilmirik. 4-də going ançılı fel var, yiyəlik götürə bilmirik. 20-də the artiklı varsa black apostrof, Jackson apostrof olmalı idi, bir səhvdir. 2-də children apostrof s olmalı idi, səhvdir. 3-də woman apostrof s men apostrofe s bunlar doğrudur. 4-də John's and his brother's suits. Suits kostyumlar cəmldədir. Həm John'un kostyumuna söhbət gedir, həm də his brother, qardaşının. Hər ikisi ayrı-ayrı yəyli qəbul edib deyənə doğrudur. 21-də 1-də to miles, to 2 rəqəmindən sonra miles cəmlənib doğrudur. 2-də the artiklı varsa Stanford's is apostrofna yaramalı idi. 3-də Children's apostrof s olmalı idi. Bunlar səhvdir. 4-də The students meeting tələbələrin icrası. Cəmlenib tələbələr və tələbələrin icrası doğrudur. 5-də she's apostrof s kökündən dəyişən, təkdə cəmdə n olan isimlərin yiyəliyi alı apostrof s ilə yaranır. 22-də Z artiklı var deyənə Brown s apostrof olmalı idi, bir səhvdir. 2-də isri müəyyən miqdar sayından sonra deyil, isim cəmlənib doğrudur. 3-də women apostrof s olmalı idi. 4-də the teachers meeting, müəllimlərin iclası doğrudur. 5-də the irregular drag, e, kökündən dəyişən isimlər dedik. Təkdə cəmdə eyni olan isimlər. Bunların yiyəli yanları apostrof s ilə yaranırdı. Ona görə 5 doğrudur. 23-də seven 7 müəyyən miqdar sayından sonra days cəmələnib doğrudur. 2-də E artiklından sonra wig həftə təkdə apostrof əslə yaranıb doğrudur. 3-də E artiklından sonra cəm isim veriblər olmaz. 4-də to miqdar sayından sonra tək isim veriblər olmaz. 5-də E artiklından sonra yer təkdədir və dedi ki, zaman, məkan, məsafə anlayışı sözlərinin yiyəlik halları apostrof əslə yaranır. Doğrudur. 24-də A e artiklından sonra məns təkdə verilib doğrudur. 2-də five müəyyən miqdar sayından sonra days cümlənməli idi, səhvdir. 3-də yeris cümlənib doğrudur. 4-də en artiklından sonra isim təkdə olmalı idi, amma cümləndiriblər, səhvdir. 5-də e artiklından sonra isim təkdədir, doğrudur. 25-də 1-də the manager decision ə idarəçinin qərarı apostrofe ilə yaranıb, təktdir, özündən sonra isim gəlib, doğrudur. 2-də apostrofe-dən sonra artikl var, ona görə iyelik götürə bilmərik. 3-də apostrofe-dən sonra must keçmiş zamanda fel var, iyəlik kimi götürə bilmərik. 4-də apostrofe-dən sonra English, ingilis dili, yəni isim var, doğrudur. 5-də the sounds bird Zegowski birinci tərəf yiyəlik deyil çünki Sana Pastrov esdən sonra burnt yandırdı. E, Fel var, yiyəlik götürmürük, amma cümləni axıra qədər oxumalıyıq. The Goskin qızın dərisi. Artıq bu yiyəlik aldır və skin də dəri deməkdir. Yəni apostrof esdən sonra isim gəlib doğrudur. 26-da bir də apostrof esdən sonra isim yoxdur, səhvdir. Always bilir ki, zərflikdir. 2. The child's behavior. Behavior davranış deməkdir. Apostrof 's'dən sonra isim gəlib doğrudur. 3. The temperature isimdir. Yenə də yiyəlikdən sonra isim gəlib doğrudur. 4. Birinci tərəfi yiyəlik deyil. Çünki soldier saved. Save xilas etmək feldir. Fel gəldiyinə görə yiyəlik götürmürük. Amma bu cümlənin sonunda the child's life uşağın həyatı. Bu artıq yiyəli aldı və 5 də tolt fail olduğuna görə yiyəli kimi götürmürük. 27-də birdə ziz yeyr. Ziz işarəvəzi təkdə yeyr, təkdə apostrof ilə yaranı doğrudur. 2-də the instructors projects. Yenə də apostrof is özündən sonra isim gəlib yiyəlikdir götürürük. 3-də z işarəvəzi təkdədir, amma musicians cəmdədir, götürə bilmərik. 4 də. Jones and Jeremis achievements. Həm Johnun nailiyyətindən söhbət gedir, həm də Jereminın nailiyyəti. Nailiyyətlər cəmlənib, hər ikisi yiyəlik qəbul edib, doğrudur. 5 də. Tonight's musical movie. Yəni movie burada isim var deyənə, yiyəlikdən sonra isim gəlib doğrudur. Arə sifət girə bilər, say girə bilər, məsələn. Hətta e, feli sifət də girə bilər, yetər ki isim olmalıdır orada. 6-da this cəm dədir, amma yer təkdədir, olmaz. 28-də the manager's office. İyəlikdən sonra isim gəlib doğrudur. 2-də policeman apostrof s ilə yaranıb, isim gəlib özündən sonra doğrudur. 3-də five müəyyən miqdar sayından sonra kilometer isim təkdə gəlib səhvdir. 4-də the artiklından sonra wide's apostrof olmalı idi səhvdir, amma beş doğrudur. Waitress, офиant xanım deməkdir, təkdədir, apostrof ilə yaranıb, özündən sonra isim gəlib, doğrudur. 29-da Jacks answer is. Answerdən sonra is xəbər gəlib deyənə answer artıq burada isim kimi baxırıq, ona görə yiyəli kimi götürürük. B-də improved feildər olmaz. C-də y e, can atmaq feildər olmaz. D-də left tərk etdi feildir olmaz. Y də bold aldı. Feildir olmaz. 30-da sportsmen apostrofunu veriblər, amma s verməyiblər. Apostrof s olmalı idi bir səhvdir. 2-də George Byron and Nizami Gencavi poems. Əgər e, həm George, yəni belə deyəndə George Byron-dan hər halda Nizami Gəncəvi bir yerdə poemalar yazmıbılar. Şeirlər yazmıbılar. Ayır ayrılıqda hər kəsinə məxsus olmalı idi. Ona görə də George Byron-da apostrof əskab etməli idi, amma etməyib. O da səhvdir. 3-də aktris, aktrisa deməkdir, təkdədir. Apostrof əslinə yaranıb doğrudur. 4-də isə officers rooms, zabitlərin otaqları. Zabitlər cəmlənib apostrofna yaranıb yəni doğrudur. 6-da, daha doğrusu 5-də the child apostrof s-nə yaranıb doğrudur. 31-də women apostrofdan sonra s lazımi idi amma yoxdur. 2-də children apostrof est doğrudur. 3-də eyes gözlər deməkdir. Dedi ki, bədən üzvləri ayrı-ayrılıqda hamiya məxsus olmalıdı. Yəni ben apostrof s olmalı idi amma yoxdur. 4-də driver's license sürücülərin lisenziyası. Sürücülər cəmlənibdir. Apostrofla yaranıb doğrudur. 5-də Hostess A.V. Smeter xanım dır. Təkdədir apostrof ilə yaranıb doğrudur. 32-də "an" article-ından sonra Alvert təkdədir və apostrof ilə yaranıb yəli alı doğrudur. 2-də "the bear" təkdədir, apostrof ilə yaranıb doğrudur. 3-də "several" özündən sonra cəmisin tələb edir. "-s" cəmdədir, doğrudur. Amma 4-də "wig" təkdədir, səhvdir. 33-də This işarə vəzli təkdə, composers bəstəkarlar cəmə də düzəldirəm. This işarə vəzli cəmdə, composers bəstəkarlar cəmdə doğrudur. 2-də this işarə vəzli təkdə, amma inventors cəmdə səhvdir. 3-də those cəmdə, people cəmdə doğrudur. 4-də this cəmdə, men cəmdə doğrudur. 5-də those cəmdə, doctor təkdə səhvdir. 34-də Chuldruna Pastrov's doğrudur. 2-də men apostrof s olmalı idi. 3-də World apostrof s doğrudur. 4-də Mary apostrof s-dan sonra sped fel gəlib deyənə səhvdir. 35-də 1-ci də ə, student students apostrof tələbələrin Union ittifaqı doğrudur. 2-də women apostrof s olmalı idi. 3-də tomorrow apostrof s doğrudur. 4-də Arthur apostrof s-dən sonra change feili gəldiyinə görə səhvdir. 36-da oxin apostrof s olmalı idi, bir səhvdir. 2-də she apostrof s olmalı idi. 3, 4, 5 kalır. 3-də diğer apostrof S doğrudur. 4-də elifams filler cəmləndiriblər apostrofla yaradıblar doğrudur. 5-də çıldırın apostrof S doğrudur. 37-də 1-də men apostrof S olmalıydım. 2-də çıldırın apostrof S doğrudur. 3-də giz apostrof S olmalıydım. 4-də börc quşlar cəmləndiriblər apostrofla yaradıblar doğrudur. 5-də Mais apostrof is doğrudur. 38-də 1-də Çıldurun apostrof s olmalı idim. 2-də mistir olduğu halda soyad apostrof nəs ilə yaranır? Doğrudur. 3-də "the" artiklı varsa black s apostrof olmalı idim. 4-də at David's plates doğrudur. 5-də at my ankles doğrudur. 39-da doğrudur bill and gents wedding çünki wedding toy deməkdir. İki nəfərin bir yerdə toyu olduğuna görə ikinciyə yiyəliyə artırılır. Ona görə bir doğrudur. 2-də z artiklı varsa simis apostrof s-lə daha doğrusu s apostrofla yaranmalı idi, amma burada apostrof s veriblər. Səhvdir. 3-də f you-dan sonra they cümlələnməli idi. Səhvdir. 4-də f you-dan sonra wex cümlənib doğrudur. 40-da. The gel has been deməkdir. Əgər bin varsa bilin ki, həzrin qısaldılmışıdır, iyyəlik deyil. 2-də living ing-li fel gəlibsə, is living deməkdir. İyyəlik hal deyil. 3-də relatives isim. Ən apostrof s-dən sonra isim gəlib doğrudur və 4-də də, də axırda my sister's friend mənim bacımın dostu doğrudur. 41-də 1-in sonunda at my uncle's doğrudur. 2-də Ə, apostrofdan sonra ayinceli feil gəlibsə is going deməkdir götürmürük içdə got varsa has got deməkdir götürmürük 4-də the article-na görə s apostrofla yaranıb doğrudur 42-də the teachers dictionaries müəllimlərin lüğətləri müəllimləri cəmləndiriblər doğrudur 2-də sportsmen men apostrof ilə yaranıb doğrudur 3-də "the" artiklı varsa, brown s apostrof olmalı idi. 4-də to 2 müəyyən miqdar sayından sonra e, miles, yəni cəməlməli idi ism, səhvdir. 43-də 1-ci də got varsa, has got deməkdir. B-də ism yoxdur. Very varsa, is very difficult deməkdir. C-də bin varsa, has been deməkdir. D-də going aingeli fel varsa is going deməkdir amma e də fazər isim gəlib iyelikdən sonra doğrudur 44 də birdən mai iyəli əvəz, əvəzlik əvəzlik gəlibsə is deməkdir isin qısaldılmışıdır 2-də e, her sons foto onun oğlanlarının şəkili ola bilər oğlanları cəmləndiriblər apostrofla yaradıblar doğrudur 3-də zis işarə əvəzi təkdədir amma isim cəmdədir olmaz 4-də Nizami's works, Nizaminin əsərləri doğrudur. 45-də 1-ci də, də axırda at my uncle's doğrudur, yəli kimi götürürük. 2-də in moments silence, e article-ı var, moment isim təkdədir, doğrudur. 3-də it is difficult deməkdir, yəliik deyil. 4-də what is the matter, ümumiyyətlə sual əvəzliklərindən sonrakı apostrof s İsim qəsaldalmaşıdır, iyelik götürmürük. 3-də apostrof S-dən sonra tolt fel gəldiyinə görə səftdir. 1-2 qalır. 46-da 5 beş rəqəmindən sonra isim cəmlənməlidir. 1-də cəmləni bir yərs, amma 2-də yox. 1 doğrudur, 2 səftdir. E artiklından sonra isim təkdə olmalıdır. 3-də yə bir təkdədir, amma 4-də cəmdədir. 3 düzdür, 4 səftdir. 47-də E artiklından sonra minut təkdə olmalı idi, bir səhvdir. 2-də "few"dan sonra isim cəmlənməlidir. Ona görə 2 doğrudur. 3-də "five" müəyyən miqdar sayından sonra isim cəmlənməli idi, amma burada təkdədir. 4-də "two" müəyyən miqdar sayından sonra isim cəmlənməlidir. Cəmdə veriblər, doğrudur. 48-də A variantında "got" varsa, "has got" deməkdir. B də what apostrof s what is deməkdir. E, C variantı doğrudur. Tomorrow's meeting səbəhin icrası, isim gəlib. D-də changed fel gəlibsə has changed deməkdir. Variantında, e variantında not yer isim olmadığına görə is not yerin qısaldılmış formasıdır, səhvdir. 49-a baxaq. E, deməli 1. zeri zerenla başlayan cümlələri yəlli kimi götürmürük, bir səhvdir. 2. də apostrof s-dən sonra olardı, isim gəlmədinə görə yəllik götürmürük. 3. də apostrof s-dən sonra just, yəni isim olmadığına görə yəllik götürmürük. Qalır 4-lə 5. 4. də a moment's silence, bir dəyənin sakitliyi ə, doğrudur və 5-də at tomorrow's meeting sabahın iclası doğrudur. 5-də Ə bir də zət mən is driving. Anglicli fel gəlibsə, izin qısaldılmışdır, yiyəlik deyil. 2-də got varsa, has got deməkdir, yiyəlik deyil. 3-də a ver host's dog bizim evi yəsinin itləri e, apostrof işinə yaranıb, isim qəbul edib doğrudur. 4-də here buradadır deməkdir. is here qısaldılmışdır. Yəni isim olmadığına görə yiyəlik deyil. 5-də little son balaca oğul. İsim vardıyənə bu artıq yəyəlik aldır. Yəyəlik alınan ismin arasında sifətdə girə bilən sayı da girə bilər, hətta feili sifətə girə bilər. 51-də 1-də gen apostrof s-dən sonra əvəzlik var deyənə yəyəlik deyil. 2-də is very difficult sifət var, yəyəlikal deyil. 3-də the butcher cümə salında gəndə yəyəlik aldır. 4-də A good days work. E article var, isim təkdədir, özündən sonra də isim gəlib. Doğrudur. 5-də taken fel olduğuna görə yiyəlik kimi götürmürük. 52-də The teachers meeting was. Meet burada ə, həm isim, həm də feil kimi baxa bilərik. Özündən sonra was cümlədə xəbər olduğuna görə artıq biz buna isim kimi baxırıq və yiyəlik kimi götürürük. 2-də sportsmen apostrof s olmalı idi. 3-də hands əllər, hər kəsin öz əli olduğuna görə burada Rita da yiyəlik qəbul etməli idi. Həm Rita Apostrov es, həm də Sindya Apostroves. 4-də cümlənin sonunda e, zekemis gələndə yiyəlik kimi götürürük. 5-də axırda zemis C artiklı var deyənə es apostrovla yaranıb doğrudur. 53-də B-də hors men apostrov es olmalı idi. 2-də my parent's country, validenlərimin kəndi, kənd evi belə götürək doğrudur. 3-də eyes gözlər, yenə bədən üzvləri ayrı-ayrılıqda hamiya məxsus olur deyənə hər kisi yiyəlik qəbul etməli idi. Bu baxımdan 3-də Rachel'də apostrova etməli idi, səhvdir. 4-də Gimən sonunda ze virus ze var deyənə s birləşib es apostrofla yaranıb doğrudur. 5-də axırda ze grinqro səss yəli kimi götürülür. 54-də Tom's perfectly. Tom apostrof s-dən sonra isim olmadığına görə bir səfdir. 2-də Jacks and Frills eyes. Eyes gözlər dedi kimi bədən izvləri ayrı-ayrılıqda hamıya aid olur. Ona görə də hər ki ad yəli hal qəbul edir, 2 doğrudur. 3-də axırda grandnis apostrof s verib nənə gildə deməkdir doğrudur. 4-də good nights e artiklı təkdə, isim night təkdə apostrof s-nə yaranıb özündən sonra isim gəlib doğrudur. 5-də nöqtədən sonra, e daha doğrusu apostrof s-dən sonra isim olmadığına görə 5 səhvdir. Qalır 2 3 4. 55-də A-da nikapostrofdən sonra fel gəlib olmaz. B-də walking aincili fel gəlib olmaz. C-də got fel gəlib olmaz. D variantında z artiklı var. Smith is apostrofuna yaranıb özündən sonra da isim gəlib. Doğrudur. E-də going aincili fel gəlib olmaz. 56-da 1-də z artiklı varsa brown S apostrof olmalı idi. 1 səhvdir. 2-də at his uncles or aunts. Dayıgildə və ya xalası gildə bu doğrudur. 3-də Chldr napostrov s olmalı idi. E, 4-də her such ayrı-ayrı da hər kəsə məxsus olur. Həm Bob apostrof s, həm də his friend apostrof s. 4 doğrudur. 5-də e, axırda guys explanation. Bu da doğrudur. Apostrof s-dən sonra isim gəlibdi. 57-də 1.d Kate and Benjamin's flats were. Həm Kate-in mənzilindən söhbət gedir, həm də Benjamin-in mənzilindən söhbət gedir. Ayrı-ayrılıqda hər kəsi yəli qəbul edib, isim cəmdə, xəbər cəmdə bu doğrudur. 2.d The garage was neither Jane's nor Pam's. Nə Jane-in, nə də Pam-in. Hər kəsi ayrı-ayrılıqda yəli qəbul edib, doğrudur. 3.d Apostrof 's-dən sonra ə, həm isim Yox, daha doğrusu burada belə deyəsiz, artiklına fikir vermədi. Z artiklı varsa, Nixon s apostrof olmalı idi. Ona görə 3 səhvdir. 4-də digər apostrof s olmalı idi. 5-də də 3, 3 rəqəmindən sonra wick cümlənməli idi. Qalır 1, 2. 8-də 1 doğrudur, çünki həm Gerimin saçının söhbət gedir, həm də his brothers ayrı-ayrı hərəkəsinə saç olduğuuna görə hər kəsi yəlik qəbul edib doğrudur. 2-də men apostrof s olmalı idi. Women apostrof s olmalı idi. 3-də parents and their children apostrof s yazıb. Özündən sonra cəm isim gəlib. Hər kisi yəni yalqəbul elib. Ona görə üç doğrudur. 4-də z artikulları varsa s apostrof olmalı idi hər kisində. Ona görə 4-də 4 səhvdir. 5-də shop assistance cəm dədir özündən apostrofla yaranıb özündən sonra isim tələb elibdir. Ona görə 5 doğrudur. 89-da Jane and her brothers heyər. Yenə saçı ismidir. Ayırdı hər kəs yəli qabililib doğrudur. 2-də z artiklı varsa, Black s apostrof, Jackson s apostrof olmalı idi. Səhvdir. 3-də childrına apostrof s olmalı idi. Səhvdir. 4-də men apostrof s, women apostrof s doğrudur müştəm bird apostrof s s apostrof yəni quşlar cəmlənib the insects həşəratlar cəmlənib və onların yuvaları hərəsinin ayrı-ayrı yuvaları olduğuna görə nest də e, cəmdədir doğrudur 60-da birdə e, schoolsdan sonra fel gəlibdir ona görə iyelik götürmürük ikidə reduce azaltmaq yenə də fel gəlib iyelik götürmürük 3-də birinci tərəfdə left fail gəlib, yiyəlik götürmürük, amma 3-ün ikinci tərəfində hersist pers purse, bacısının pul kisəsi. Bu burada artıq yiyəlik olduğuna görə çı götürürük. 4-də John Apostrov'sdan sonra behavior, davranış, isim gəlib, doğrudur. Və 5-də writers new novel, yeni novellası, isim var, doğrudur. 61-də 1-ci də artist təkdə özündən sonra paintings ism var, doğrudur. 2-də exhibited nümayiş etirdi. Feil var, olmaz. 3-də given vermək feil var, olmaz. 4-də left feil var, olmaz. Amma 4-ün digər tərəfində red doctor's prescription həkimin əl yazması artıq burada ism var, doğrudur. 5-də artist paintings yenə də rəssamın şəkilləri doğrudur gəlir 1 4 5. 62-də birinci tərəfdə sons friends oğlanımın oğlunun dostları özündən sonra isim var, doğrudur. 2-də axırda at my friends gələndə doğrudur. 3-də deməli these students zizdən sonra isim cəmlənibdir. Doğrudur. 4-də worked fel gəldiyinə görə olmaz. İndi 3-nü 4-ün fərqinə baxın. 3-də work, yəni həm fel, həm isim kimi baxa bilərik. Amma özündən sonra iz xəbər var. Sə deməli orda work isimdir. Bunu götürürük. Amma 4-də work-dan sonra başqa bir xəbər yoxdur, həm də work-ün sonunda i dilisi var, barto feldir. Və 5-də yenə də swept fel olduğuna görə götürmürük. Qalır 1, 2, 3. 63-də if-dən sonra vics cümləni bir doğrudur. 2-də digər apostrof s olmalı idi. 3-də Tu iki rəqəmindən sonra alvəf cəmələnib doğrudur. Dörddə ətsisimiz apostrof s ilə. Z artiklı olanda s apostrofla yaranmalı idi. Ona görə səhvdir. 64-də bir də Mr. Green, Mr. Green Nickin və Mike'ın atasıdır. Əgər həm Nickin Həm də Mike-ın ayrı-ayrılıqda hər kəsi yəli qəbul elib. Sonda ayrı-ayrılıqda hər üçsin atalarından söhbət getməli idi. Faz vəcəmdə olmalı idi. Burada sadəcə bir nəfərin adı olmamalı idi. Amma sadəcə bir dənə Mr. Green-lə söhbət getsəydi, bir atadan söhbət getsəydi, onda Nick qalmalı idi, Mike yəli -yəl artırmalı idi. Bir səhvdir. 2-də Apostrophe-dən sonra illness xəstəlik isim var. Doğrudur. 3-də arriving ayanceli fel var. Səhvdir. 4-də birinci tərəfi yiyəlik deyil. Çünki already can fel var, yiyəlik götürmürük, amma cümlənin sonunda Tuse Bakers apostrof s yiyəlik var. E, ona görə 4-ü götürürük. 5-də women apostrof s ilə yaranıb doğrudur. 65-də. 1-ci də Peters late arrival surprised. Baxın, e, burada gec gəlişi. Arrival isimdir həm də surprised cümlədə əlavə xəbər başqa yəni bir xəbəri var ona görə də yiyəlik kimi götürürük. 2-də his daughter's name is Donna. Daughter's Do, name qızının adı bu yiyəlikdir. Amma ikinci apostrof s də izn qısadılma qısadılmasıdır. E, yəni burada yiyəlik al var deyən ikini götürürük. 3-də has been deməkdir, yiyəlik deyil. 4-də Ə, axırda N months, 1 ayın tətilidir. Bu doğrudur. 5-də stayed qaldı. Fel olduğuna görə yiyəlik götürmürük. 66-da Nix and Sam's characters. Həm Nickin xarakterinə səbət gedir, həm də Samin xarakterindən ayrı-ayrılıqda kişi ayrı yiyəlik qəbul edib doğrudur. 2-də the artiklı varsa, isim is apostrof olmalı idi. 3-də 40 years, yəni 40 ilin təcrübəsi. Bu doğrudur. Müəyyən miqdar sayından sonra isim cəmләнibdi. 4-də which these celebrated women's day. Women apostrof s olmalı idi. Bu artıq səhvdir. 67-də birdə the flat completely damaged, yəni apostrof-dan sonra isim olmadığına görə götürmürəm. 2-də Pit and Mary's mother, Pit və Mary'nin anası Ice Teacher müəllimdir. Görünür bunlar bacı-qardaşdır, bir anadan söhbət gedir. İkincisinə yəniyə alartılıb doğrudur. 3-də Karabakh is my brother's favorite football team. Sevimli futbol komanda. Apostolov estdən sonra isim var, yəni arıya xəbər girməyib, 3 doğrudur. 4-də Apostolov estdən sonra isim yoxdur. 4-ü götürə bilmirik. 5-də Last night storm. Keçən gecənin qasırğası. Bu artıq doğrudur. 68-ci. 1 doğrudur, çünki 3 rəqəminə sonra əsincəmlənib, 2-də Ted and Jack's room is. Ted və Jack-in otağı. İki nəfərlik bir otağı var. 2-ciyə yəiyəlik artırılıb doğrudur. 3-də ə server mask over doctors and nurses faces. Face üç sifət deməkdir. Hər halda həkimlərlə tibb bacılarının hərəsini eyni bir dənə sifəti yoxdur da ayrı-ayrı olmalıdır. Ona görə də doc tərsi də apostrof lazım idi. Dörddə Z artiklı varsa Stanford S apostrofla yaranmalı idi. Beşdə eyes gözlər həm Sandra'nın gözlə söhbət gedir, həm də Jack-in ayrı-ayrılıqda olduğuna görə hər ikisi yəlliq qəbul edilib, doğrudur. Nöbet 69-da. Z-dən first performance. İlk performansı, ondan sonra voz xəbər gəlib. Yəni xəbərə görə qədər performans ismin varsa, bunu yəli kimi götürürük. 2-də yesterday flight dünəninin uçuşu. Artıq iyelik aldır, özünə sonra isim gəlib, doğrudur. Daha sonra 3-də Z artiklı varsa, brown apostrofla yaranmalı idi. 4-də FU-dan sonra minut cəmләнməli idi. 5-də the scientist e, hundreds anniversary alimin 100-cü il dönümü barto doğrudur. 70-də birdə zincərs müğənninin first public appearance e, appearance burada isim var, yəni voz xəbərə qədər isim olduğuna görə bir doğrudur. 2-də çıldırına apostrof əsnə yaranmalı idi. 3-də at my son's school apostrofe ilə yaranıb isim qəbul edib doğrudur. 4-də f-dan sonra s cəmләнməli idi. 5-də today apostrophes özündən sonra isim gəlib doğrudur. 71-dən. 1-ci də ə, at Mary's apostrofe ilə yaranıb ət ilə bu doğrudur. 2-də women apostrof s olmalı idi. 2 səhvdir. 3-də Barbaranın bir də ayrıca Hırmazərs anasının heyər saçı ayrı-ayrı hər kəsi yəyli qəbul elib, doğrudur. 4-də "the" artiklı varsa, "is" s apostrof olmalı idi. 5-də "the soldier heroic did". Bu artıq doğrudur, çünki apostrof eşlə yaranıb, eşindən sonra "did" isim var. 72-də "it is" bu əvəzlikdir. 10, 10 rəqəmindən sonra minus cəmләнməli idi, səhvdir. 2-də The Browns birinci tərəfi doğrudur, amma digərində 'z' artiklı var. Black-də 's apostrof' olmalı idi. 3-də 'the'dən sonra men cəmdə və apostrof ilə yaranıb, doğrudur. 4-də Mr. olduğuna görə apostrof ilə yaranıb, doğrudur. 5-də Baku apostrof s, dedi ki, məkan məşəli isimlərin yiyəliyi apostrof ilə yaranır, doğrudur. 70-ci də. 1-də z artiklı var deyənə Kennedy s apostrof olmalı idi. B-də çıldırın apostrof s olmalı idi. C variantında. E həm Jackline s qəbil edib, həm də Mary s qəbil edibsə, house ev ismi cəmdə olmalı idi. Evlər houses olmalı idi. D variantında it is bu Izarbenz ya benin Or Tom's ya da Tom'un günahıdır ya bennin ya da Tom'un. Hər ikisi yarlıq qəbul elib. Doğrudur. E variantında to 2 rəqəmindən sonra months e, cəmlənməli idi. Səhvdir. 74-də birdə women apostrof s olmalı idi. Səhvdir. 2-də z artiklı varsa brown s apostrof olmalı idi. Səhvdir. Deməli qalır 345. İndi baxaq. 3-də yenə zambrella çətir, was nizer an, nə nah, anın. Bu da yəli qəbul edir. Nor cins, nə də ceynindir. Hər ikisi yəli qəbul edir. 4-də axırda at marks, mark gildə deməkdir yəyəlikdir. 5-də də həmçinin at the address doğrudur. 75-də birdə çıldırına apostrof s ilə yaranıb özündən sonra isim gəlib doğrudur. 2-də apostrof s-dən sonra invite fail idi. İsim olmadığına görə götürmürük. İçdə got varsa has got deməkdir. Götürmürük. 4-də axırda Beşdə, 's yerdirsə doğrudur. 5-də the sun apostrof s olmalı idi. Günəş bir də nədir? Biz günəşlər deyə bilmərik. 76-da birdə woman apostrof s özünə sonra isim gəlib. Doğrudur. 2-də apostrof s-dən sonra svət gəlibdir. Yəni isim olmadığına görə səfdir. 3-də axırda dentist apostrof s ilə doğrudur. 4-də qot varsa hazqot deməkdir, səfdir. 5-də earth yer kürəsi təkdədir, apostrof s ilə yaranmalı idi. 77-də A variantında men apostrof s es olmalı idi, əsi yoxdur. B-də diz cəmdədirsə men yox men olmalı idi, isim də cəmdə olmalı idi. C doğrudur, çünki Z artikl olduğu halda Brown-ə apostrofla yaranıb, amma D-də əksinə apostrof S-nə yaranıb. D səhvdir. E variantında Z təkdə, amma mencəmdədir olmaz. 78-dən. E Misr Mrs Brown, baxın bir nəfər də səbət gedir. Mrs Brown, xanım Brown is Melanie and Sharon's sister. Merrynin və Sharonun bacısıdır. E, yəni ikisinin ortaq bir dənə bacı olduğuna görə birinci qalır, Merlin qalır, digəri yəni alqəbil eləməli idi. Amma burada hər kəsi qəbul edib olmaz. Onda ortaq olmur. 2-də e, walking ingli fel gəlib deyənə yəni götürmürük. 1-2-ni də çıxanda qalır 3 4 5. İndi baxaq. 3-də Tom Apostrov-dan sonra arrival isim gəlib, doğrudur. 4-də Ə birinci tərəfi yiyəlik deyil. Çünki apostrof-dən sonra isim yoxdur. Amma cümlənin axırında his neighbors bu artı qonşusu gildə, qonşusu gilə bu yiyəlik aldı. 5-in əvvəli it izyəlik deyil, amma if you-dan sonra minus cümlənə və apostrof qəbul edib doğrudur. 79-da deməli those cümlədir. Özündən sonra scientist təsəssüm gəlib bir səfdir. 2-də zis cəmdə, çıldırın cəmdə doğrudur. 3-də zaws cəmdə, people cəmdə doğrudur. 4-də zis cəmdə, doktorş cəmdə doğrudur. Amma 5-də zis təkdə, representatives cəmdə bu səhvdir. 80-də his father's sudden call onun atasının qəfil zəngi. Surprised us bizi təəccübləndirdi. Apostrof 's-dən sonra call zəng isim olduğuna görə bir doğrudur. 2-də Here her brother's name, onun qardaşının adı is Alex, Alexdir. 1-ci tərəfdə yiyəlikdir, 2-ci tərəfi izdir, birdə yiyəlikal olduğuna görə ikini götürürük. 3-də got varsa, has got deməkdir, götürmürük. 4-də if you-dan sonra isim cəmlənib, doğrudur. 5-də apostrof s-dən sonra ing feili var, ondan sonra başqa bir xəbər yoxdur, artıq götürmürük. 81-də 1-də apostrof s-dən sonra fel var. 2-ci tərəfdə də men-dən sonra isim təkdədir. Ona görə səhvdir. 2-də ən axırda for marks yiyəlik sayılır birlik cümlənin sonunda gələndə. 3-də pets and marries. Əgər hər ikisi ayrı-ayrılıqda yiyəlik qəbul elibsə, özündən sonra isim cəmdə olmalıdır, xəbər cəmdə olmalıdır. Ona görə 3 səhvdir. 4-də Birinci tərəfdə lend fail var deyə yiyəlik götürmürük, amma ikinci tərəfdə today's traditions, bu günün adətləri bu artıq yiyəlikdir, doğrudur. 82-də bir də miss Pat's come to the party to all the guests great surprise. Birincidə come fail olduğuna gö görə götürmürük, amma ikinci tərəfdə qonaqların böyük təəccübü. Artıq burada təəccüb ism olduğuna görə, yəni birinci cümləni götürürük, doğru variant kimi. 2-də Mr Mrs olanda Jackson apostrof s ilə yaranmalı idi. 2 səhvdir. 3-də eyes gözlər bədən izvi olanda hər iki tərəf yiyəlik qəbul etməlidir. Ona görə 3 səhvdir və 4-də our lifestyle is different. Different söz var deyənə birinci tərəfdə izdir, amma cümlənin sonunda is brown substantiv yərliyə adır. Yəni z artiklda olanda s apostrofla yaranıb doğrudur. 83-də 1-ci də nick has bought. Bought fel var deyənə birinci tərəfi yərlik deyil, amma axırıncı tərəfində sonunda 's ədsə 's bu yərlik aldı götürürük. 2-də ə lift feli vardiyənə götürmürük 3d let us lets heç vaq yiyəli hal olmur amma cümlənin sonunda bu çərz vardiyənə götürürük 4d apostrof s-dən sonra vizit e, burada vizidə isim kimi baxırıq çünki cümlədə was xəbər var artıq apostrof s xəbər kimi baxmırıq yiyəli hal kimi baxırıq 4d doğrudur 5d knitting ing-li fel vardiyənə götürmürük 1 3 4 qalır 84-də. 1-ci tərəfdə let us let as deməkdir, yiyəlik götürmürük, amma cümlənin axırında ti chers mesaj bu artıq doğru variantdır. 2-də deməli, Mike's answer to your question. Sənin sualına Mike'ın cavabı və wasn't burada cümlədə xəbər var deyənə artıq Mike yiyəlik haldır. 2 doğrudur. 3-də left keçmiş zamanda fel var deyənə 3-ü götürmürük. 4-də Apostrof s-dən sonra ingcili e, fail var deyənə bunu götürmürük. 5-də Ben's Cinqu mam surprised. Bəna sonra yiyəli ingcili fail var. Yəni buna ya feldə isim kimi baxmalıq, hələ ki bilmirik nə olduğunu. Cümləyə axıra qədər baxırıq. Surprise keçmiş zamanda fel olduğuna görə birinci tərəfi yiyəli kimi götürürük. 85-də biri də e, James an cert next message bu yəni yaldır özündən sonra isim gəlib hər iki tərəfdə biri götürürük ikidə J-dən e, sonra məsələ apostrof s-dən sonra ayincili fel gəlib ikini götürmürük üçdə Carol apostrof s-dən sonra isim gəlib doğrudur dörddə Tom apostrof s-dən sonra ayincili fel gəlib götürmürük beşdə 5 beş rəqəmindən sonra isim cəmlənib doğrudur 86-da. 1-də e artiklından sonra minus cəmələnib səhvdir. 2-də today-dən sonra ə, əvəzlik, yiyəlik hal gəlib. Belə də də əvəzin yiyəlik halı gəlib, səhvdir. Amma onun ikinci tərəfində my friends first day. Mənim dostumun birinci günü. Burda yiyəlik hal var, doğrudur. 3-də Ted and Molly's wedding. Yenə də deyirəm, toy iki nəfərə ortaq olduğuna görə ikinci yiyəlik hal qəbul edir, doğrudur. Dörddə mister olanda apostrof s ilə yaranmalı idi. Dörd səhvdir. 87-də 1-də the chemist apostrof s ilə yaranıb doğrudur. 2-də ümumiyyətlə orada yəyəlik hallıq bir şey görmürük. Apostrof s yoxdur. 3-də mən apostrof s ə, olduğuna görə özündən sonra isim gəldiyinə görə doğrudur. 4-də Alice apostrof s özündən sonra isim gəlib doğrudur. Ama beşdə rein apostrof s-dən sonra fel gəlib, səhvdir. 88-də 1-ci də Birincidə, the actor's popularity ə, apostrof s-dən sonra isim gəlib deyənə bir doğrudur. 2-də apostrof s-dən sonra von fel var, səhvdir. 3-də apostrof s-dən sonra male isim gəlib, doğrudur. 4-də apostrof s-dən sonra order sifariş Əmir. İsim gəlib, doğrudur. 5-də apostrof s-dən sonra keçmiş zamanda dür, feili gəlib, səhvdir. Və 89-da. 1-də hər ikisi ayrı-ayrılıqda yiyəlik hal qəbul edibsə, özlərindən sonra cəm sim gəlməli idi. Ona görə 1 səhvdir. Amma 2-də isim də təkdədir, yiyəlik də yalnız ikinci əlavə olunubdur. 2 doğrudur. 3-də apostrof s-dən sonra isim gəlib, doğrudur. 4-də apostrof s-dən sonra isim gəlib, doğrudur. 5-də apostrof s-dən sonra aincəli fərl gəlib, səhvdir.